Murad Ariflə status. Dostlar, bu gün məmnuniyyətlə Bakımızda bitməz tükənməz qaz problemlərindən danışardıq, amma artıq qonaqlarımız da təyin olunub, mövzumuz da təyin olunub, amma nə qədər ki status verilişi var, hesab edirəm ki, bir çox sosial məqamlara bizim verilişimizdə də bizim acımızdan, bizim prizmamızdan yanaşmalar olacaq. Siz sadəcə olaraq imkan tapdıqca mütləq bizə baxın. Bugünkü mövzumuz hesab edirəm ki, həmçinin aktualdır. Belə ki, hər bir insanın həyatı ilə bilavasitə bağlıdır. Yəni, hər birimiz yas mərasimlərində oluruq, bir qismimiz özümüz iştirak etmişik, təşkilati məsələlərində müdaxilə etmişik. Yəni, yaslar və yas mədəniyyətimiz, yaslarımızın elementləri haqqında hesab edirəm ki, hər bir həddi buluğa çatmış insan məlumatlıdır, anlayışlıdır. Və belə bir tendensiya var və bu tendensiyaya da bizim bugünkü qonaqlarımızın özləri tərəfindən də müxtəlif müsahibələrdə dəfələrlə münasibət bildirilib ki, bizdə sanki israfa və dəbdəbəyə meyil var və bu meyil özünü həm qəbir daşlarında göstərir, həm o tədbirlərin, mərasimlərin keçirilmə üslubunda göstərir, həm süfrələrin belə də kobud səslənsə, bəli, ehsan süfrələrinin doldurulmasında da özünü bir üzə verir. Biz bax, bütün bu məqamları müzakirə edəcək. Sualımız da çox konkretdir. Yas mərasimləri və yas elementləri dəbdəbəli olmalıdırmı? 510-38-06. İzləyicilərimizi salamlayıram və qonaqlarımızı təqdim etmək istəyirəm. Nahid Məmmədov, Dini Qurumlarla İş üzrə Dövlət Komitəsinin şöbə müdürü, daha sonra Elşad Miri ilahiyyətçi, Fəxrəddin Meydanlı şair və publisist salamlayırıq və Hacı Şahin ilahiyyətçi, Qafqaz Müsəlmanları İdarəsinin Nəsimi rayonu üzrə nümayəndəsi. Xoş gəlmişsiniz. Çox sağ olun. Murad, sualın... Sualımız, elə ümumi suala biz... Bir münasibət öyrənək ilk olaraq, elə deyil mi? Özümüzdən mi, yoxsa qonaqlardan? Yox, mən istəyirəm ki, qonaqlarımız danışsın. Əlbəttə, buyur, buyur. Sizinlə başlamaq istəyirəm, Hacı Şahin. Efir öncəsi də bir neçə sual verdim sizə. Sizin bir neçə müsahibələrinizi oxumuşdum və maraqlı məqamlar var idi orada. Mən başlamaq istəyirəm bu ehsanlarımızın dəbdəbəli olmasından və hətta doğrudan da o qədər israfa yol verir ki, ölü sahibləri, bilmirəm bunu demək nə qədər düzgündür bu ifadəni, borca girirlər ehsan vermək üçün. Nə dərəcədə İslam dinində bu məqbuldur, doğru sayılır və yaxud da elə belə mi olmalıdır? Ümumiyyətlə, insan dünyasını dəyişdikdən sonra onunla bağlı dinimizin hökmləri var. Hökmlər vacib, fərz hissədən ibarətdir, əsasən yəni. Və insan dünyadan köçdükdən sonra o yuyulur, qusul verilir ona, kəfənə bükülür, ona meyit namazı qılınır və dəfn edilir. Burada dinin göstərişləri bitir, yəni vacib hissəsi bitir. Ondan sonra təbii ki, insanlar baş sağlığına gəlir və bu bəyənilən bir əməldir. Bir müsibətə düçar olmuş insana baş sağlığı vermək üçün, qohumların gəlməsi, təsəlli üçün tam normal bir haldır. Və hər bir xalqın da öz adət ənənələrinə uyğun şəkildə bu mərasimlər keçirilir. Ehsanla bağlı, yəni qeyd etdiyiniz kimi, təmtəraqlı ehsan süfrələrinin təşkil olunması israfçılıqdır, bir mənalı olaraq israfçılıqdır və dinimizdə israfı qadağan edir. Quran-ı Kərimin ayələrində açıq-aşkar yeyin için israf etməyin deyə buyurulur. Ona görə də Quran-ı Kərimin hökmünə əsaslansaq, israfçılıq yol verilməzdir. Xüsusilə dünyadan köçmüş insan, yəni yas mərasimi başlayanda ilk günlərində dinimiz Bizim göstərişi belədir ki, daha yaxşı olar Peyğəmbərimiz zamanında da belə olub ki, ətrafdan insanlar yemək gətirsinlər və yas sahibinə dəstək olsunlar baxımdan. Çünki o yaxınını itirmiş insan yemək bişirmək hayında olmur, öz yəni müsibəti onu sarsıdır və belə zamanda da ətrafdakı insanlar ona təsəlli vermək üçün onun evinə yemək gətirməlidirlər. Din ehsanı ümumilikdə qadağan eləmir. Yəni, deyək ki, ehsan verilməsi düzgündür. Ehsan, şərt bilmir. Ehsan ümumiyyətlə yaxşı yaxşılıq deməkdir. İstənilən xeyir, əməl, ehsan adlandırılabilir. Bəli, təkcə yeməyə aid deyil. Yəni, hər hansı bir yaxşı iş ehsan sayılır. Çox özürsən, bir ifadə var, deyir, ehsan yemək savabdır. Bu ifadəni biz dəfələrlə eşitmişik. Ehsan yemək savabdır, bunu bu mənada deyə bilərlər ki, hansısa bir insan xeyir iş görmək istəyir, bir ehtiyaclı insanlar, acıları doyurursa, təbii ki, orada da o insan o süfrədən istifadə edirsə, onun savabına şərik olmuş olur. Amma bunun üç
söhbət yas mərasimlərində bir insan dəfn olunan kimi dərhal təmtaraqlı süfrələrin təşkil olunmasından getmir. Yəni, bu düzgün deyil. Bunu dinimiz də qəbul eləmir. Sağlam məntiqə də sığmır. Hətta bəzən dövlət qurumlarına müraciət edir bəzi vətəndaşlar ki, mənə kömək eləyim, mən gedim ehsan verim və yaxud da gedir kredit götürür, ehsan verir, borca düşür, ehsan verir. Bu artıq ehsanın mahiyyətinə ziddir. Yəni, insanlar bunu bir rəqabət predmetinə çevirir, şan şöhrət vasitəsinə çevirir və bu da ümumiyyətlə dinin məntiqi ilə uyğun gəlir. Cahillik deyirik buna. Bəli, cahillikdir. Yəni, bu bir yarışma vasitəsinə çevirilir və ehsan özü birincisi vacib məsələ deyil, ikincisi hətta bəyənilmir ilk günlərdə ehsanın verilməsi dinimiz olub. İlk günlər dedik. Yəni, məsələn, insan təzə bəzi yerlərdə var ki, dəfn eləyib gəlirlər, artıq süfrə açırlar, heyvan kəsirlər filan. Bəzi indi çox geniş yayılmış bir haldır. Bəli, bu bəyənilən bir hal deyil. Dinimiz bu halı bəyənmir hər yəni, halda. Yəni, dinimizdə qeyd olunmayan bir məsələdir. Bəs bu dinimizdə bəyənilmədiyi halda necə olur ki, o hər din... Dini ənənə olaraq həyatımıza daxil olur. Bəli, bu mərasimlərdə hər dindarlar olur da, yəni biz çağırırıq, mollalar olur. Molla, mollalar olur. Bəs onlar axı deyə bilərlər ki, bu gün əslində ehsan verilməməlidir, bu dinimizdə məqbul sayılmır. Bakı şəhərində ümumiyyətlə dəfin günü ehsan süfrəsi, geniş ehsan süfrəsi açılma ənənəsi olmayıb adətən, biz belə görmüşük. Və din xadimlərinə də... Əvvəllərdən danışırsınız. Əvvəllərdən. Din xadimlərinə də Qafqaz Müsəlmanları İdarəsi tərəfindən tövsiyə edilir ki, bu məclislərdə deyilsin və Qafqaz Müsəlmanları İdarəsində, dini qurumlar üstündə, dövlət komitəsində tövsiyələri olub. Yəni, bu məsələlər qadağalarla tənzimlənə bilmir. Bunu sadəcə insanlara izah etmək lazımdır ki, bu məsələlərdə... Bu mövzuda da marifləndirmə lazımdır. Mütləq marifləndirmə lazımdır ki, israfçılığa yol verilməsin. Yəni. Məsələn, Nahid mənim bizim söhbətimizə qoşulsun. Çünki biz status olalı, hər verilişimizin sonunda o yekuna gəlirik ki, insanlarla, cəmiyyətlə müəyyən dəyərləri, müəyyən ənələri işə salmaq üçün qadağa və cərimələr üslub tədbiq olunmalıdır ki, müəyyən şeylər həyatımıza daxil olsun. Nahid mənim istədim, bax, israf sözü kəlməsi səsləndi də bu fikirdə. Mən də qulaq asıram diqqətlə. Amma bu çox nisbi yanaşmadır. Yəni, mənə görə israf sayılan, başqa bir insana görə israf... Bəlkə onun da hansısa bir ölçülərini mesaj olaraq ya sosial şəbəkələrdən, ya verilişlərdən, ya elə həmin o əməkdaşlardan, mollalardan cəmiyyətə bir izahat verək ki, bax, bundan o tərəfəsi israfdır. Əslində bu məsələ təkcə dini spektrdə müzakirə olunmur. Çünki israf eyni zamanda insanların, vətəndaşların sosial vəziyyəti ilə bağlı olan anı. Hə, indi biz bilavasitə yas mərasimlərini danışırıq. İnsanlar sən. Var ki, onların maddi durumu nisbətən deyil. Onlar üçün israf meyarı tamamilə fərqlidir. Hətə nisbidir də, deyirəm, nisbidir. Amma yəddin artıq imkanlı insanlar var ki, onlar dəbdəbəli, istənilən formada mərasimləri keçirmək maddi qüdrətinə sahib. Heç onlar buna israf da demirlər, onlar təbii bir xərc kimi baxırlar. Təbii formada baxırlar. Onların yeganə belə deyək ki, həmin məqamdakı istəkləri onların evinə gələn, onların ailəsinə gələn, belə deyək ki, qonaqları daha gözəl şəkildə belə qarşılamaq, onlara müəyyən təamlar vermək və razı salmaq. Belə deyək ki, onların ürəklərini bu verdiyi şəkildə özlərindən razı salmaq. Və bu psixoloji amildir. Əslində biz bunu egoda deyə bilərik, biz bunu başqa cür də adlandıra bilərik, amma bu faktor bugün bizim cəmiyyətimizdə mövcud. İndi deyirik, bəlkə onun şərtlərini formalaşdıraq. Ən böyük problem ondan ibarətdir ki, bizim nisbətən maddi durumu zəif olan insanlar da adətən özünə meyar kimi həmin varlı insanların məclislərini götürürlər və onlara bu verdiyi şəkildə oxşamağa çalışırlar. Çox təəssüf ki, biz artıq bu mövzunu belə deyək ki, illərdir müzakirə edirik. Dəfələrlə kütləvi informasiya vasitələrinin, televiziya vasitəsilə biz bunu belə deyək ki, müzakirə etmişik. Nəticə var mı? Bir müddətdə hətta müəyyən mənada dövlətin birbaşa bu işə müdaxiləsi ilə bunu tənzimləməyə çalışmışıq. Belə aha, danışın zəhmət olmasa. Nə mənada? Yəni, kütləvi tövsiyələr, bütün rayonlarda bu istiqamətdə kütləvi tədbirlərin həyata keçirilməsi, tövsiyələrin verilməsi. Əldə olunan buydu. Təbii ki, müəyyən mənada bir dövrdə insanlar buna belə deyək, dövlətin tövsiyəsinə əməl etmək üçün rəyət etməyə çalışdılar. Amma həmin dövrdə də bizə kütləvi şəkildə müraciətlər olurdu ki, bəzi insanlar bununla razılaşmırdı. Düzdür, əksəriyyət bu gündə bunun tərəfdarıdır. Yeganə burada amil var ki, bizim vətəndaşlarımız hələ də, bu da psixoloji bir məsələdir əslində, bu sindromdan özlərini qurtara bilmirlər. Biz vaxtı ikən kiminsə dəfin mərasimində iştirak etmişik, yas mərasimində iştirak etmişik və orada ehsan verilib, biz ondan yemişik. Biz verməsək, kənardan bizə nə deyək? Ayıb olar. Eyni ilə bununla bağlı bizə dəfələrlə müraciətlər oldu. Bəs bir çox insanlar düşünürdü ki, mən
gedib yemişəmsə mütləq mənalıdır. Mən verməliyəm və bu borcumu. İndi bəs onu dedi, bəlkə bunun bir konkret şərtlərini yazar ki, masaj üzərində xurma ola bilər, qənd ola bilər. Misal üçün da israfa getməyək də. Bəlkə onun şərtləri deyilməlidir, bəndləri deyilməlidir. Bu xalqın adət-ənənəsi ilə bağlı olan bir məsələdir və dindən də qaynaqlanmır. Din acının da buyurduğu kimi müəyyən mərhələdə öz vəzifəsini bitmiş hesab edir. Dəfn olundu və bitdi. İnsanlar gəldi, baş sağlığı verdi, müəyyən dövr ərzində o qəmi, kədəri bölüşdülər və orada hər şey yekunlaşdı. Artıq süfrədə nəyinsə olmasını nə din xadimi müəyyənləşdirə bilər, nə də ki, dövlət konkret olaraq qaydalarla müəyyənləşdirə bilər. Ola bilməz bu. Tövsiyə ola bilər. Biz dəfələrlə bildirilib ki, sadəcə israfa yol verməyin. Biz demirik ki, hər hansısa formada yemək ümumiyyətlə verilməsin. Və yaxud da yalnız xurma, çay və qəndlə kifayətlənsin. Sadəcə israfa yol verilməsin, ona görə ki, bu həm dinimizə, həm də həmin insanların maddi durumuna sadəcə yardım kimi səsləşir. Bəli. Çünki biz insanların, hadisi çox gözəl buyurdu, həqiqətən də illər ərzində bizə dəfələrlə müraciətlər olur ki, biz yas mərasimi keçirmişik, başdaşı qoymuşuq və bu qədər borca düşmüşük Qafqaz Müsəlmanları İdarəsi və yaxud dini qurumlarla üstə dövlət komitəsi bu borcların bağlanmasına bizə yardımcı olsun. Nəyə görə? Yəni, hansı qanuna əsasən, hansı meyara əsasən, hansı səlahiyyətimizə əsasən Qafqaz Müsəlmanları İdarəsi və yaxud da ki, dövlət komitəsi bu işdə yardımcı olmalıdır. Biz vətəndaşlarımıza dəfələrlə buyurmuşuq ki, bu sizin əleyhinizdə işləyən bir israf formasıdır. Nihat bəy, çox sağ olun. Bizim bugün əslində bu məsələyə bir daha toxunmağımızın səbəbi Azərbaycanda vahid qəbristanlıq qaydalarının tətbiqi ilə bağlı qanun layihəsi üzərində iş gedir. Aha. Bəli, və bizim deputatımız Siyavuş Novruzov bu haqda mediaya açıqlama verib və o bildirib ki, biz artıq müəyyənləşdirəcək standartları qəbirdaşlara nədən hazırlamaq? Mən dediyim standartlar, bəyən o söz axtarırdı. Standartlar müəyyənləşdirib və bu standartlar müəyyənləşdikdən sonra bu artıq bir qanun qəbul olunarsa, artıq bir bunun pozuntusu, əgər ki, kimsə fərd, şəxsi olaraq gedib qəbirstanlıqda qəbirdaşını daha böyük, daha təmtəraqlı qoyarsa, bu artıq qanunu və cərimə tədbiqi olunub olmayacağını bilmirəm. Amma hər halda qanun varsa və qanun pozulursa, bunun cəzası və yaxud da cərməsi olacaqdır. Mən tərəfdarsan? Mən düşünürəm ki, əgər ki, biz bunu tövsiyə də həll edə bilmirik illərdir, bəlkə qanunu həll edə bilərik. Elşad Mirə, sizin fikirləriniz də maraqlıdır. Mən istəyirəm biraz məsələyə daha geniş aspektdən danışım. Birinci növbədə İslamda dəfn və s. məsələsi deyildi. Bu, İslamdan əvvəl də eyni şəkildə idi. Yəni, sadəcə biz bunu İslamlaşdırdıq, birdən dua, cənazə namazda oxunan duanı əlavə elədik. Ondan əvvəl də onlar heç kim ölülərini çölə atmırdılar, yuyurdular, kəfənləyirdilər, dəfn eləyirdilər. Sadəcə bir dənə cənazə namazı ilə bu biraz İslamlaşdırıldı. Amma indi gələyin buradakı ehsan məsələsini və s. Baxın, nəzərə alaq ki, bəzi areallarda tamam başqa mərasimlər aparırlar. İndin özündə də var. İndin özündə də var. Başqa arenaların özündə bunlar həyata keçirilir. Amma məsələyə başqa aspektdən yanaşaq. Bugün baxaq görək. Bizim ehsan dediyimiz yerlərdə gəlib oturan din xadimi anlayışı İslamda ümumiyyətlə varmı, yoxmu? İslamda Peyğəmbərimiz özü kiminsə yası düşdüyü zaman gedib orada ölüsünə Quran oxuyubmu, oxumayıbmı? Peyğəmbərin sağlığında 3 qızı ölüb, 3 oğlu ölüb, 3 xanımı ölüb, sahabələr ölüb. Hansı birinə yas məclisi qurub və yaxud da hansı birində gedib özü oturub ölüsünə Quran oxuyub və yaxud da oxuduğu Quranın savabını göyə ruhuna üfürüb və yaxud da kiminsə oradan gətirib Peyğəmbərin cibinə hər hansısa bir nəzir qoyubdular. Yəni, bunu insanlara çatdırmaq lazımdır ki, bunların elədiklərinin heç biri getmir. Mənim bir yaxınım vəfat eləyirsə, ora gələn insan, bilirəm ki, o gedib sabahlarım hər hansısa bir yerdə bir qarın çörəyini yiyə biləcək insandır. Baxın, mənim çox yaxın bir dostum mənə dedi ki, sən mənim beynimə bu məsələləri aşıladın. Atası vəfat elədiyi zaman minlərlə insan gəldi. Həqiqətən minlərlə insan gəldi. Böyük yaz çadırları qurdu. Ancaq dedi, cəmata da orada elan elətdirdi. Dedi, mən burada bilirsiniz ki, hər cürə yeməyi verməyə gücüm çatır. Aha. Ancaq verməyəcəm. Dedi, burada hesablatmışam nə qədər vəsait xərclənəcəkdirsə, bunu yaşlılar evinə, yetim uşaqlarla bağlı bir layihəsi var idi, onunla bağlı ona və digər yardıma möhtac olan insanlara dedi, dəstək üçün ayırmışam, onları eləyəcək. Masaya nə qoydu? Dedi, masaya sadəcə çay. Qəndsiz? Qənd deyəndə sadəcə qənd xurmada təbii ki, burada nə var ki? Yəni, ondan sonra heç din xadimi deyilə molla da çağırmadıq. Aha. Yəni, bu günlərim, çünki sadəcə olaraq dini söhbət edirlər, amma molla çağırıb gələndə Fatihə, gedəndə Fatihə və s. olmadı. Yəni, bu bizə sonradan uydurulmuş bir ənənədir. Baxın, bu günlərim nə edirik? Üç verdiririk,
7-si var, Adnası var, 40-ı var, 52-si var, 50-si var. Qara bayramı dırnaqda güya var, nə bilim, neynirik. Bunların heç biri İslamla əlaqəsi yoxdur. Bunlar adət-ənənə desək də, bunlar din adı altında həyata keçirilir. Oraya gələn din xadimində artıq bir peşədir. Aha. Din xadimi peşəsi formalaşıb. Aha. Adam heç bir yerdə oxumayıb, işləməyib və yaxud da həbsə yatıb çıxıb, nə olur olsun. Sabahlarım gəlib bir molla anlayışı ilə oturur, bu günlərim orada verilən yeməkdən yiyir, gedəndə cibinə pul basırlar, ondan sonra da bunu güya xətm oxuyur ölüsünün arxasında, Yasin oxuyur, halbuki Yasin surəsini açın, 70-ci ayəsində deyilir ki, liyun zirəhəyyən, yəni diriləri çəkindirməyin üçün göndərir, Yasin surəsində. Yasin surəsində günəşin hərəkət istiqamətindən bəhs olunur. Yasin surəsində deyir ki, 21-ci ayəsində, deyir, sizdən heç bir mənfəət güdməyən, sizdən heç bir muz istəməyənlərin arxasında gedir. Halbuki burada tam əksini gördük. Tam əksini gördük. İndi gəlim sizin sualınıza. Bizdə çox üzüksürəm. Naxçıvandan zəng olunub. Əla, biz super. O, elə oraya gəlməsiydim mən. Alo. Alo. Alo, salam. Efirdəsiniz, buyurun. Salam, salam sizləri və qonaqları da salamlayıram. Təşəkkürlər. Naxçıvandan zəng gəlirik biz. Buyurun. Kimi də danışırıq? Rəhət olan məsələ ilə bağlı öz fikrimizi bildirmək istəyirdik. Buyurun. Hal-hazırda, belə deyim, bu yaş mərasimlərlə bağlı təxminən 3-4 il olan ki, Naxçıvanda yeni bir ənənə formalaşıldı. Həm bu dəfn mərasimlərlə bağlı, həm də bu ehsanlarla bağlı. Çox müsbət addımlardır, istəyərdim ki, onu tamaşaçılar da işitsin. Danışın, zəhmət olmasa. Hal-hazırda bu ehsanlarla bağlı, deyim ki, Naxçıvanda yalnız bir yemək verilir, o da plov. Yəni, bu istəyir imkanlı şəxs olsun, istəyir kasıb, təzəqənin nümayəndəsi olsun, hamı üçün eyni qaydadır. Heç kim bu qaydadan kənara çıxa bilməz. Və süfrədə plovla bərabər təbii ki, çörək və bir də mineral su, başqa heç ola bilməz. Çay ilə bağlı, çay ancaq qənd və bir də limon. Və bir uzaq başı, yəni onu əlavə eləyə bilərik, xurma. Ondan o tərəfəsində yox. Mən bir sualım var sizə, çünki sizinlə sağlaşacaq indi. Çox maraqlı məqam cəmiyyətin, Naxçıvan əhaləsinin bu tədbiqə münasibəti. Reaksiyasını çox gözəl. Çox gözəl. Nəyə görə çox gözəl? Çünki təbəqələşmənin qarşısını alır. İmkanlı və imkansız şəxslər arasında fərqin qarşısını alır. Kasıb təbəqə öz yas mərasimində digərlərindən utanmır. Bundan gözəlində ola bilər. Gözəldir, təşəkkürlər. Naxçıvanda bu dəqiqə standart qəbir daşları müəyyənləşdirilib ki, hamı eyni ölçülü, eyni dəngli, eyni üzərində göstərilirlər olan qəbir daşlarla istifadə edə bilər. Başqa cür mümkün deyil. Minnətdarım sizə, çox sağ olun, təşəkkürlər. Təşəkkürlər deyirik. Fəxrəddin müəllimə sualımız qalıb, reklamlardan sonra imanlayacaq. Əslində, reklamlara gidəcəyik və qayıtdıqdan sonra Fəxrəddin müəllimə sualımız olacaq. Nahar fasiləsində biz başlayırıq yeri gəlmişkən statusa və nahar fasiləsində mən təklif edirəm ki, vitamin şirələrindən işəyək və bizi izləyənlər də vitamin şirələrindən işsinlər və bizi izləsinlər. Reklamlardan sonra qayıdacaq, maraqlı məqamlar var. Vitaminin sponsorluğu ilə bizi izləyirsiniz. Elşad Miri sualımıza cavaba keçirdiniz ki, reklam başladı. Davam edin, buyurun. Demək, oradakı məsələ sağ olsun, həqiqətən Naxçıvandan zəng edib dedilər ki, inzibati qaydada bunu həll eləmək olar ya olmaz? Olar. Olar. Çünki indiyə qədər marifləndirmə işi aparılır. Deməli, artıq Naxçıvan bizə nümunədir ki, inzibati yolu mümkündür bunu. Balaca bizim həmin orada Naxçıvanımızda bu həyata keçilibsə və insanlar bundan məmnundursa, deməli, bizdə hamı məmnundur. Bu günlərin bir insan nəyə görə bunu eləyir? Çünki ölüsünə yaxşılıq eləsin deyə. Neyinir? Ölüsünə yaxşılıq eləmək üçün borca girir. Hətta İslamda, baxın, yeganə haramlardan biridir ki, Allah Quranda deyir ki, Allaha və Peyğəmbərinə savaş açmaq deyir, sələmə gedir girir. Sələm, faiz, haram, kreditə gedir girir deyir. Yəni, bununla belə adam gedir, nə olur? Sonra başdaşı qoydurmağa. Orada pul yığılır, həmin o pulla başdaşı. Başdaşım hardan olsun? Mərməri biri Braziliyadan aldırtırır, biri İtaliyadan aldırtırır, biri İrandan aldırtırır, birinin... Yəni, bu nə anlayışdır? Azərbaycana gedən tendensiyadır. Əlbəttə, mən özüm hamısının şahidi olmuşam, qiymətlərdən qədər bilirəm. Qiymətlər deyəndə, maraqlı məqam. 300 min dollarlıq, üzr istəyirəm, manatlıq başdaşı var. Gətirilər. Yəni, bu elə belə bir şeydirmi? Və həmin adam da indi düzdür. Fakt Azərbaycanda bu dəqiqə yaşayan var. Burada yaşayan vaxtı bunu elətdirdi ki, güya anasına bu o qədər dəyər verib. Digərləri az
Amma dəyər deyil bu, hə? Deyir, əlbəttə, bu nə dəyərdir? Həmin ən gözəl dəyərdən deyil. Ora verəcəyin 300 mini bu günləri tələbə yetişdirəyin. Onların təhsil haqqısını ödəyək, onların kitablarını eləyək. Bu günlərim oxumağa imkanı olmayan insanlar var, xəlbətçi heç olmasa onların təqaüdünü təşkil eləyək. Əcəd bəy, buyurun. İstərdik Fəxrəddin müəllim də bizim söhbətimizə, polemikamıza qoşulsun. Amma bir fərqli mövqe olsa çox yaxşı olar. Çünki bilirsiniz, həm deyilənlərlə razıyam, həm də fikirləşirəm ki, bu hər bir ailənin özünün şəxsi seçimidir. Axı, insanlar müdaxilə öz süfrələrini necə görmək istəsə elə etmədilər. Bu müdaxilələr əslində heç də yaxşı şeydən xəbər vermir, mənə nə gəlir ki? Mən əslində həmkarlarımla demək olar ki, əsasən razıyam. Demək, burada 4 nəfər bir mövqədə. Əsasən razıyam. Niyə? Niyə? Niyəsini deyim sizə. Xanım veriliş başlamamışdan dedi ki, yadımda ki, mən uşaq vaxtı olanda yas yerində 2 çay, 1 kilo, 3 kilo, 2 kilo qəndlə yasa gəlirlərdi, sonra onu pula çevirdilər. Bu mənim də yadımdadır. Yadımdadır ki, onu da yığılırdı, həmin qənd çay yığılırdı, sonra aparıb dükkana verirdilər, onu satdırırdılar. Yanımdadır ki, bizim kəndimizdə Qudrət Neftəli adında bir kolxoz sədri vardı. Dedi ki, mənim atamın yerini heç kim keçə bilmirdi. Dedi, mənim atam rəhmətə gedib, bir dəfəli o qənd çayı yığışdırırıq, ona verdiyi 3 manatı gətirin, yazdırın, bir dəfəli dəb düşün ki, hamı 3 manatını versin. Aha. Bu dəbə keçdilər. Yaxşıydı ki? Təbii ki, yaxşıydı, o mənə də yaxşıydı. Hamı gedirdi, qənd çay dağdan axtarırdı, tapırdı, gətirirdi, təzədən yığırlardı, aparıb onu. Gələn qalalar boğazları necə yaşlayırdı? Yox, təbii ki, ev sahibi süfrəyə çay da qoydu, qənd də qoydu, hər şeyi qoydu. Sadəcə olaraq, gələnlər yas üçün gətirirlər. Pay yığışdırıldı. Pay yığışdırıldı, onu 3 manat nəvəz elədilər. Hə, çox gözəl bir adət dənəyəniyə keçdilər. Siz bunun yaxşı olduğunu hesab edirsiniz? Mən bəli, onun o qənd çaydan pula keçməsindən yaxşı hesab edirəm, nə mənada. Yəni, insanlar əziyyətdən çəkindilər. O ki, qaldı o sizin dediyiniz. Bu günlər təm taraqlı o belə məclislərin keçirilməsi, mən Naxçıvanı alqışlayıram, mən bunu bugün yox, təxminən 2 il bundan qabaq bilirəm və mən bunu alqışlayıram. Nə mənada? Bir şey ki, insanları məmnun edir, bir şey ki, insanların xoşuna gəlir, bir şey ki, insanları əziyyətdən çəkindirir. Asan edir. Hacı Şahin bayaq dedi. Kişinin bir cavan övladı dünyasını dəyişib, belə deyək, xəstəlikdən mi, qəzadan mi, dünyasını dəyişib, 18-20 yaşında bir dənə övlad var, dünyasını dəyişib. Bütün şəhər hamı tökülür bunun həyətinə. Bu bilmir övladının ağlasın, bilmir onun dəfni ilə məşğul olsun, bilmir ki, gələn insanlara tez çadır qursundan mütləq ora çay qoymaq lazımdır, halva qoymaq lazımdır, yemək qoymaq lazımdır, insanlar yola verir. Məclisin təşkilatı ilə məşğul olsun. Öz acısını unudur və təşkilatçılığa başlayır. Öz acısı qalır bir tərəfdə gələn insanların qarşısına qalmaz, mütləq insanlar gəlir. Məclisi idarə etmək. Nə dərəcə düzdür? Əslində, Hacı Şahin düz deyir. Əslində, dinimizdə də belədir ki, o gələn insanlar əslində gələndə yeməyindən mi, hər hansı bir nəsə bir yardımı gətirməlidir ev insanlarına, ev adamlarına yardımcı olmaqdan ötürü. Bax, mən reklam olmasın burada deyəcəm. Mən bir neçə dəfə Yahudi yaslarında olmuşam. Yahudi yaslarında qayda belədir. İnsanlar, çadır filan yoxdur. İnsanlar həyətdə toplanır. Cənazəni götürürlər, təbii ki, dualarını oxurlar, cənazəni götürüb aparıb dəfin edirlər, qayıdıb həyətə ancaq qohumlar gəlir. Artıq yad adamlar həyətə gəlmir. Aha. Dost, tanış oradan dağılıb gedir. Qohumlar qalxır evə, yuxarıda evdə otururlar, qohumlar hərəsi bir qazan yemək bişirirlər, ora gətirirlər, o evə gətirirlər. 2 gün, 3 gün gəlirlər onların dərdlərinə, belə deyək, şərik olurlar, otururlar, dururlar filan. Bununla da misal nəyə görə gətirirsiniz? Bu misalı ona görə gətirirəm ki, yəni biz, mənə belə gəlir ki, Hacı Şahin dediyi kimi, biz sadələşmiş formaya keçməliyik. Birinci, insanların hamısı ölü, milyonçunun da ölüsü eynidir. Belə deyək, kasımın da ölüsü eynidir. Bəli. Məsələn, yadızdadırsa, bir neçə il bundan qabaq, səhv eləmişsə, milyançı Sabancı idi Türkiyədə. Bəli. Öləndə, deməli, o adam vəsiyyət eləmişdi, mən öləndə mənim ayağıma mütləq bir cüt corab geyindirin, məni dəfn edin. Oğluna məktub yazmışdı. Oğlu da bütün insan, bütün Türkiyə toplanıb, bunu dəfn edirlər. Oğlu deyir ki, atamın milyonçu, milyardçıdır. Atam bir cüt corab istəyir, bunun dəyəri 10 lirədir. İcazə verin, ayağına geyindirək. Bütün din adamları deyir ki, bizim dinimizdə yoxdur, ancaq kəfəndir. Axırda orada bir nəfər, o belə deyək, o dindarların biri çıxır, deyir ki, bu aton corab geymək istəməmişdi. Aton insanlara mesaj göndərmək istədik ki, baxın, mənim milyonlarım var. Yəni, mən bir cüz corabı da özümlə o bir dünyaya apara bilmirəm. Bu, hamıya görk olsun. Hamıya görk olsun. Yəni, hər şeyin biz sadəsinə getməliyik. Biz hər şeyi mürəkkəlləşdirməyə çalışırıq. İstər yas mərasimlərində, istər toy mərasimlərində, istər digər mərasimlərində. Bir əlavən dedim və hamısı və bütün bu mərasimlərə din adı altında. Bəli, don geyindirilir. Don geyindirilir. Təbii ki, dinlə, baxdı, burada deyilən kimi dinlə bunun heç bir əlaqəsi yoxdur.
Ona görə də bizim dəyərli din xadimlərimiz qonaqdır. İstərdik Adi Şahin müdaxilə eləsin. Ancaq bir zəngimiz var. Bəlkə zəngimizi alaq, o gözləməsin xəstə. Alo. Aynurə xanım, salam. Əleykum, salam. Buyurun. Mənim sualım Elşad Miriyədir ki, yəni Quran-ı Kərimdə bilirik ki, yəni 3 gündən artıq yas saxlamaq bəyənilmir. Bəs nə görə Yaqub Peyğəmbər yas saxlayaraq, yəni öz oğlu üçün gözləri tutuldu hətta ağlamaqdan? Və nəyə görə biz Peyğəmbər və onun əhl-i beytinə yas saxlayırıq, əgər bəyənilmirsə? Maraqlı sual idi. Mən istərdim hər iki qonağımız təxribat xarakterli sual olsa da mən izah verim buna. Demək, çalışın ki, cavabı təxribat yaratmasın. Təbii ki, mənim cavabımda təxribat olmur. Konkretliyi həmişə çevirəm, realist insanım. Oradakı məsələ sadəcə nədir? Bir insan vəfat elədiyi zaman ömür boyu da övladının məsələn içində o yasını yaşayır. Fəti yaşayır. Bu onu siz deyənmərsiniz ki, bunu eləməcəklər. Və yaxud da bu günlərim həqiqətən 20 yanvar şəhidləri ilə bağlı kim deyə bilər ki, biz onu hər illərin bu yas gününü qeyd eləməyik. Qeyd eləməkdə məqsədimiz nədir? Yəni o günü unutmayaq. Bu günlərim yaşadığımız dövlətin hansı acı nəticələrlə qurulduğunu yaddan çıxarmayaq. Şəhidlik məsələsi nəyə olduğunu bilək. Digər məsələ nə idi? Orada qeyd edildi. Hə, iki məsələ yaz saxlamaq, əhl-i beyt və s. məsələsindən. Baxın, məsələyə bu aspektdən yanaşaq. Ümumiyyətlə, Peyğəmbərimiz özündən əvvəlki Zəkəriyyə Peyğəmbər başı kəsilərək öldürülür. Yahya Peyğəmbər iki yerə kəsilərək öldürülür. Mən onların qəbirlərini yəni, zülümlər olubdur. Bəli, yəni Peyğəmbərimiz ondan, özündən əvvəlki Peyğəmbər qardaşlarından hansısa yasını saxladı mı? Saxlamadı. Bundan başqa deyək ki, Peyğəmbər özü sağlığında ölən nə qədərsə insanın övladlarının və s. yasını saxladı mı? Və yaxud da dedim ki, gəlin bunu il eləyin, gəlin bunu hər illərim qeyd eləyin və s. Xeyr, heç bir zaman. Yəni, bu günlərim kimsə nə isə... O zülümlərin dini əhəmiyyəti bəlkə... Valla, bu bilirsiniz necədir? Bu dini tarixi bir anlayışdır. İslamla konkret heç bir əlaqəsi yoxdur. Mən istəyirəm bu suala çox üzr istəyirəm. Buyurun, buyurun. Eyni şəkildə siz də cavab verəsiniz, Hacı Şahin. Sizin münasibətinizi bilək, həm izləyicimizin sualına. Ümumiyyətlə, hələ, Elşad Biridin fikirləri nə? Mövzudan uzaqlaşmamağın tərəfdarıyam ki, biz israfçılıq haqda danışırıq. Məsələn, yas mərasimlərində din xadiminin iştirak eləməməsi, bu hansısa bir məcburi məsələ deyil ki, cəmaatı məcbur edən yoxdur ki, din xadimi. Yasinə bağlı rəy oldu. Mən şəxsən özüm yas mərasimində heç vaxt iştirak eləmirəm, yəni yas məclisi aparmıram o baxımdan. Ona görə də mənim üçün bir şəxsən özüm üçün önəmli məsələ deyil. Amma hər bir halda din xadiminin hansısa bir savadlı din xadimi Quran-ı kərim oxuması və yaxud Quranı təfsir etməsi yas mərasimində şəxsən müsbət yanaşıram. Mən normal niyə baxıram. Yas mərasimində, yas mərasimində də, qeyri məclislərdə, qeyri hətta toy mərasimində də bəli, bunun edilməsinin heç bir qəbahəti yoxdur. Hətta kəbin oxunan zaman, məsələn, toyda indi bəzi toylarda kəbin oxunur və sonradan da qısa bir çıxış edir din xadimi və tövsiyələr edir. Yəni, bunları mən qəbahətli bir şey hesab etmirəm və teoloji mövzulara da daxil olmaq istəmirəm. Məsələn, ənənəvi görüşlərimizdə Quran-ı Kərimin oxunub dünyadan köçmüş insana bağışlanmasını qadağan edən bir şey yoxdur. Quran-ı Kərim ölüyə nazil olmayıb, diriyə nazil olur. Amma istənilən xeyir əməllə dünyadan köçmüş insanı yad etməyin şəxsən mən əleyhinə deyiləm və hansısa fikri burada din adı ilə bir mənalı qoymağın da tərəfdarı deyiləm ki, bu din bunu qadağan edir. Belə deyil. Yəni müxtəlif baxışlar var. Elm ümumiyyətlə müxtəlifliyi sevir, fərqli yanaşmalar var. Hər adam öz görüşünü burada mütləq bir dini görüş kimi təqdim etməsinin tərəfdarı deyiləm. O ki, qaldı əlamətdar günlərin qeyd olunmasını. Elə Elşad bəyin özünün dediyi kimi, məsələn, 20 yanvar hadisəsinin ildönümünü qeyd etdiyimiz kimi, Kərbəla şəhidlərində, o da bir tarixi hadisədir, kifayət qədər dərslər alınacaq bir hadisədir, onu da qeyd edirik. İstər milli, istər dini mərasimləri ifrata varmadan, hansısa bir belə deyək, düşünülməmiş hərəkətlər, mənasız o ifratçılıqdan uzaq olarıqsa, bu hadisələrin qeyd olunması, bugünümüz üçün ibrət alınması məqsədilə keçirilməsində bir qəbahət yoxdur, istənilən əlamətlər günü. Amma məclislərin inzibati yolundan bu məsələlərin tənzimlənməsi, yəni məsələn ehsan süfrələrini mən bir qədər real görünürmü? İnzibati yolla müdaxilənin tərəfdarı deyiləm buna. Hər bir halda düzdür, bəzən tövsiyədə təsirini göstərmir, amma müəyyən bir müddət tövsiyə zaman lazımdır ki, tövsiyələr edilsin, insanlara anladılsın ki, bu dinlə əlaqəli məsələlər deyil. Bəzi məsələlər var ki, bunu
Yəni, dində olan bütün ənənəvi görüşlər inkar edir. Yəni, burada heç bir fikir ayrılığı da yoxdur. Amma Naxçıvanda daha kateqorik yanaşlar və xalq da məmnundur. Mən bunu deyim ki, xalq ümumiyyətlə bir çox kəndlərdə, Bakı kəndlərində və rayonlarda da mən şahid olmuşam ki, xalq özü təşəbbüs edir. Məsələn, axsaqqallar kənddə bir qayda tədbiq edir, qayda deyəndə yekdil rəylə. Və hamıya belə bir qayda tədbiq olunur. Bir neçə yerlər var ki, orada insanlar könüllü şəkildə artıq ehsan verməyə son veriblər, yəni ilk günlərdə. Amma ehsanı dinimiz bir mənalı deyək ki, din aş verməyə qadağan edir, filan yeməyə qadağan edir. Menüyə müdaxilə etmir. Bunu sadəcə insan sağlam məntiqlə, ağılla, öz imkanlarına uyğun. Bəli, mən də razıyam ki, bir standart insanlar özlərinə məyər etməlidir. Çünki sizin üçün israf olan mənim üçün ola bilər, israf olmasın. Amma əgər insanlar bu standartı müəyyən edə bilmirsə, bəlkə də dini qurumlar və yaxud da dövlət səviyyəsində bir qanun, qayda tətbiq olunmalıdır ki, hər bir halda bir standartlar insanlar özü müəyyən eləsə, məsələn, bəzi yerlərdə var, deyirlər ki, biz çayla qənd verəcəyik, xurma verəcəyik. Bəzi yerlərdə ola bilər, məsələn, deyildi, bir dənə ancaq aş verilir. Mən deyəsən, elə eşitdim Naxçıvanda. Yəni, bunu hansısa şəkildə, bəli, məsələn, hansısa sadə süfrənin tərəftarıyan. Amma müvəqqət olaraq inzibati tədbirlər alınan bilər. Nəyə görə? Çünki bu günləri, məsələn, ovla bağlı məsələlərdə necə həyata keçirilirsə ki, filan vaxtlarda ov edilməsin, sonra icazə verilir və yaxud da maşınların bu günlərim deyək ki, avtomobillərə müəyyən plyonkanın qoyulmağına müəyyən müddət icazə verilir. Niyə də bura olmasın? Bunun üçün niyə olmasın ki, müəyyən bir müddət verir, insanların bu məsələdə artıq münasibətini öyrənəndən sonra bunu qaldırırsan ki, istəyirsən. Məncə bu sualdır və bu suala Nahid bəy cavab versin. Nahid bəy, buyurun, Eşad müəllimin sualına cavab. Münasibət belədir ki, əgər qanun çərçivəsində hər hansı bir qadağa yoxdursa, bu konstitusiyanın normasıdır. Konstitusiyada bunu belə müəyyənləşdirib. Əgər qadağa yoxdursa, vətəndaşlar ona əməl etməkdə sərbəstdir. Təbii ki, biz dövlət komitəsi olaraq, ümumiyyətlə, hökumət olaraq bütün sahələrin, eyni zamanda yas və məzar daşları ilə bağlı, onunla bağlı ayrıca mən məlumat verəcəm. Yasla bağlı konkret standartların cəmiyyətin özü tərəfindən müəyyənləşdirməsinin tərəfdarıyıq. Çünki dövlətin bu işə müdaxiləsi inzibati təzyiq kimi qəbul oluna bilər. Bu da belə deyək ki, hardasa konstitusiyaya da ziddir. Amma ümumi olaraq cəmiyyətin bütövlükdə qəbul etdiyi normanı, belə deyək ki, tövsiyəsini dövlət komitəsi edə bilər və bunu da edibdir. Bugün Naxçıvan meyarı Azərbaycanın bütün bölgələrinin əksəriyyətinə tətbiq olunur. Əksəriyyətinə tətbiq olunur. Çünki bizim illər öncə... İnzibati şəkildə tətbiq olunur? Xeyr, inzibatdan söhbət getmir. Vətəndaşlar özü tərəfindən... Biz də ondur ki, tövsiyə işləmir, Nahid bəy, işləmir tövsiyə. Yox, bizim bu... Belə deyək ki, apardığımız tədbirlər, marifləndirmə işi öz effektini veribdir. Bəlkə kimsə bunu sezməyə bilər, amma biz müşahidələr aparırıq və görürük ki, həqiqətən də effekti var. Çünki 5 il bundan öncə bu səpkidə israfçılıq davam etsəydi, artıq bugün süfrələrimiz lüks artdıqca, lap belə... Şeydən çıxmış olaraq. Biz də xoşlayanıq lüksu. Biz də təbii ki, xoşlayırıq. Özümüzü göstərmək. Mahiyyətindən asılı olmayaraq. Bəli, bizim o problemimizdir. Biz həqiqətən də biraz özümüzü nümayiş etdirməyə meyilli olduğumuz üçün süfrəmizdə də bunu göstərməyə çalışırıq. Amma biz bu, belə deyək ki, strategi qırdıq. Ümumi olaraq qırdıq və cəmiyyət özü başa düşməyə başladıq ki, bəli, mən bugün kiməsə doyuzdurmaq üçün bu qədər xərcə girməyimin anlamı yoxdur. Çünki bir gün, üç gün, yeddi gün ərzində çəkdiyim xərcin mənə və ölümə heç bir faydası yoxdur. Bəs bugün zəbirdaşlarının da standartların tətbiq olunması məsələsi var. Onunla bağlı ayrıca artıq, çünki o elə bir məsələdir ki, ölüm təkcə bioloji məsələ deyil. Ölüm eyni zamanda bilirsiniz ki, artıq elə bir prosesdir ki, və müasir dünyada bu proses elə sürətlə davam edir ki, bu ərazi ilə bağlıdır, bu müəyyən mənada artıq yerlərin ayrılması var, yerlərin ayrılması var. Əfsuslar üçün Azərbaycan, belə deyək də, ərazi baxımından da dünyanın ən sıx ölkələrindən biridir, əhalinin daha sıx məskunlaşdığı bölgədir və Azərbaycan... Azərbaycan yoxsa Bakı, Abşeron? Niyə? Bəzi bölgələrimiz var, xüsusilə qəsəbələr, şəhərlər, rayon mərkəzləri. Sıxlıq var orada da. Artıq mövcud qəbristanlıqların mütləq əksəriyyəti dolmuş vəziyyətdədir. Yeni qəbristanlıqların yaradılması zərurəti yaranır, xüsusilə Abşeronda. Təbii ki, belə olan təqdirdə müəyyən qədər nizamlayıcı qanunvericinin tətbiq olunması olduqca labüd görülür. Bir sualım var, mən bilmədiyim üçün soruşuram və mənim çox maraqlıdır. Artıq dəfin olunub və bu qəbir kiməsə aiddir.
zaman aşımına uğradıqdan sonra, yəni bir 50 ildən sonra, 100 ildən sonra o ərazidə yenidən insan dəfn olunması dini baxımdan doğrudurmu? Misal verməyim mən sizə məsələn. Baxın, bu günləri insanlar hara gedirlər əsasən? Həcc üçün getdikləri Məkkə Mədinə var. Orada Mədinədə Baqi qəbristanlığı var. Əksəriyyəti olmuşsuz orada yəqin ki. Məsələn, orada necədir? Orada bir insan vəfat elədiyi zaman gedib hər hansısa bir formada ölür. Gədilir, dəfn edilir. Dəfn edilərkən baş daşı yox, bir dənə daş qoyulur. Biraz hündür bir torpaq olur və salam. Çünki bilirsiniz ki, oranın ərazisi, iqlimi elə bir şəraitdir ki, başqa cür mümkün deyil. Sonra nə edirlər? Onun qeydiyyatı aparılır. O qeydiyyat aparılandan bir müddət sonra, deyək ki, haradasa 5 il və yaxud da 7 il ərzindədir, orada qalan nə qalıbsa, onlar çıxarılır. Şəhərdən kənarda toplu yerlər var. Aparıb orada təzədən dəfn olunur və yeni vəfat edənlər əzizinin dəfn olunduğu yerdə. İndi Murad bəy, sizə bir şey deyim də. Məsələn, mənim nənəmlə babalarım vəfat eləyibdilər. Məsələn, mənim əvvəl əmimi üçün atamgil belə çox möhtəşəm, görkəmli, nə bilim, mərmərdən başdaşı, sinədaşı və s. qoymuşdular. Amma nənəmlə babamda mən müdaxilə eləyə bildim. Acizə daş belə deyil. Sadəcə olaraq ağac qoyduq və ağacın üstünə babamın bir də nənəmin adı yazılıb. Ayrı-ayrı vaxtlarda vəfat eləyib də. Yəni bununla mən ora hər bir şey qoydura bilərəm. Amma bununla bir nümunə olmaq istədik. Yəni bu günəm siz də deyirsiniz tövsiyə xarakterli. Tövsiyədə bir nümunə olmalıdır. Məsələn, bir nümunə olaraq həyata keçirilə bilər. Üzr istəyirəm bir şeydir. Dini nöqtə nəzərdən düzdürmü? Yəni siz dediyiniz həmin o misal. Əlbəttə niyə də olmasın? Baxın bu günlərim siz özünüz babanız və yaxud da babanızın atasını nə vaxt ziyarət edirsiniz? Nə vaxt yadınıza düşür? Və yaxud da biz vəfat edəndən sonra mənim nəvəm gəlib məni nə vaxt ziyarət edəcək? Peyğəmbərin gözəl bir sözü var ki, qəbirdəkiləri ziyarət etmək məqsəd nə idi? Yəni gedib orada nə isə oxutmaq, mollanın cibinə nə isə baxmaq, üstünü təmizlədib, yalandan biraz ağlayıb demək deyil. Yəni, ora gəliş məqsədimiz odur ki, biz də nə vaxtsa öləcəyik və axirəti düşünməliyik və ona görə qaydanda. Amma Avropada bilirsiniz necədir? Mən sizə bir misal deyim. Avropada bu günlərin şəhərləri gəzdiyiniz zaman həm mərkəzdə, həm kənarda qəbirlərə rast gələ bilməzsiniz. Çünki sizi axirəti xatırlada biləcək şeylərin hamısına uzaqlaşdırılır. Amma Türkiyədə necədir? Məsciddərə gedir. Avropanın bir çox məsələn, İspaniyanın özündən Malaqada və s. indi orada icazə verirdilər. Yox, Parisdə yoxdur mu qəbir sandığı? Var, ancaq hansı qəbirlərdir? Onlar biraz kənarlaşdırılır. Və elə, məsələn, İspaniyada da var idi ki, elə hövlüb ki... Mən ən çox Skandinav ölkələrində oluram. Yaşadığımız masivin bir yaxınlığında da olabilir. Ola bilsən, ancaq mənim gördüyüm bir dəqiqə, mən bütün Avropa ölkələrində olmuş insan olaraq deyirəm. Yəni, əksəriyyət etibarilə bunlar insanlardan uzaqlaşdırılır ki, yəni görməsinlər. Kilisələr, bu, məsələn, qəbirlər var, o heç. Uzağa getmirəm, məsələn, yəni, çox da Almanya'da, məsələn, Münxendə. Çox dini anamentlər görürəm küçələrdə. Mən də anlaya bilmədim bu məqamda. Hə, on deyim mən sizə, on deyim. Baxın, kilisələrdə. Bizə xiyabanlar deyil də rahatdır, ağaclıqdır, yaşılıqdır, düzdür. Meşə və park təsiratı yaradır. Heykəllər yoxdur, amma çox belə rahat. Amma sizə bir şey deyim, xeyr, elə deyil, tam elə bizim bildiyimiz kimi deyil. Məsələn, Amerikanın özündə bəzi elə yerlər var ki, bələdiyyələr orada həqiqətən qəbir daşlarla bağlı standartlar müəyyənləşdirdi. Amma elə yerlər də var ki, məsələn, adam deyək ki, IT-şnikdir, onunla bağlı kompüter düzəldib baş daşı qoyubdular. Yo, bu dəbirlərdə bu kreativdir, bu başqa şeydir. Əlbəttə kreativ də ola bilsən, ancaq yenə deyirəm ki, standart bir şey müəyyənləşdirməsi mümkündür, gözəldir, alqışlayıram, bəli, lazımdır. Lazımdır, bəli. Bu gün Azərbaycan üçün lazımdır. Mən bunun tərəfdarıyam, 250 də alqışlayıram. Çünki biz həqiqətən təəssüflər olsun ki, başqalarına özümüzü göstərməyə çox çalışırıq. Reklam arası gəlir. Yenə sizin sözünüzü kəsirik, amma davam eləyəcəyik. Reklamlara baxaq, Vitaminin baş sponsorluğu bizi izləyirsiniz. Murad Ariflə status. Dostlar, bugün biz yas mərasimlərinin dəbdəbəsi haqqında danışacaq. Yas mərasimləri və yas elementlərindən bağlı. Mən eyni suala istəyirəm Hacı Şahin də cavab versin. Sizin fikirləriniz də bizim üçün önəmlidir. Sualımızı xatırlayırsınız yəqin ki. Qəbirlə bağlı, ümumiyyətlə qəbir daşları ilə bağlı qanunvericilikdə dəyişiklik edilməsinin tərəfdarıyam. Çünki birincisi bu köklü bir ənənə deyil bizdə bu bahalı mərmərlərdən qəbir daşlarının. Mən düşünürəm ki, bu Sovet dönəmində formalaşıb. Hətta eşitdiyimə görə ermənilər bu işlə məşğul olub uzun müddət və onlar qəbir daşlarının hazırlanması ilə və bunun da rəvac tapmasına vəsilələrdən biri olar. Sənayenin bir kommersiyadır. Bəli, bəli, bəli. Yəni bu da olub. Yəni bu bizim adət ənənələrimizdə də elə rayonlarda köhnə qəbirlərə baxdıqda elə o sadə şəkildə olurdu. Sonradan bu dəb düşdü. Yəni bu bizim adətimiz deyil. Mən hesab eləmirəm ki, bu bizim adətimizdir. Və burada da müəyyən standartların tətbiq olunmasının tam normal hesab
hesab edirəm. Ehsan ənənələri bir qədər dərin ənənələrdir. Yəni, mən ona görə deyirəm ki, burada inzibati ümumiyyətlə, məsələn, hansısa bir yol hərəkəti qaydası ilə bağlı dəyişikliyi tətbiq eləmək asan olur, amma adəti dəyişmək sırf cəza ilə çox da asan deyil. Amma bu məsələdə ki, bu həm şəhərin görkəmi ilə bağlıdır, həm bir sıra digər məsələlərlə bağlıdır deyə burada məncə standart tətbiq edilməlidir. Mənim sualım bilirsiniz də necə idi? Bəli. Qəbrin açılması məsələsinə gəlincə, mən çox, məsələn, 5-6 ildən sonra qəbirdən sümüklərin çıxarılıb başqa yerə aparılmasının tərəfdarı deyiləm və heç kəs də öz yaxınlarına rəva bilməz hər bir halda. Yəni, dini göstərişlərdə, yəni hökmlərdə də belə bir qayda var ki, tam əgər meyid aradan gedirsə, onun üçün də bir müddət mən deyə bilmərəm nə qədər. Məsələn, 10 illərlə zaman keçdikdən sonra, yəni onun yerinə bir başqa insanın dəfn olunması olar. Amma tutaq ki, ümumiyyətlə, Səudiyyə Ərəbistanında məzarlara yanaşma ilə bizdə fərq var. Onlarda biraz qəbirlərlə bağlı bir fobiya da var. Harada bir qəbir tikili görürlər, onu uçururlar. Yəni, bu bizdə bizim bir qədər fərqlidir. Yəni, bu da yaxşı deyil. Yəni, o qədər qəbirlərə cihad elan eləmək də düz deyil. Amma hər bir halda qəbirlər üçün sadə bir standartlar. Amma onlar da İslam əsaslanaraq deyirlər. Bəli, fərqli. Məhzəb məsələsində fərq var, sadəcə ondan bağlı. Burada fərqli baxışlar var. O da indi bir dəqiqə deyil, o əsrlərdən əvvəl olan bir şey. Düzdür, tamamilə düzdür. İndi bir dəqiqə elə bir şey yoxdur. Yəni, onu demək istəyirəm ki, qəbirlərin sadə olması, həm dinin göstərişi, ümumiyyətlə, qəbirlərin üzərində abidələrin qurulması bir mənalı olaraq səhvdir. Mən bu fikirlərlə razıyam ki, həmin vəsait hansısa bir tələbənin təhsil haqqında ödənməsinə, kitab ehtiyacı olan bir alətdir. Hansısa bir ehtiyaclı insana ödənilməsi bir mənalı olaraq standartlar deyirik. O standartları misal üçün bax siz bir din insanı olaraq necə görürsünüz? Standartla nə deməkdir? O standartları mən eşidə edə bilərsinizmi? Mən təsvir edə bilərsinizmi? Mən eşitdiyimə görə dini qurumlar üzrə dövlət komitəsi müəyyən təkliflər verib və qanunvericidə konkret ölçülərlə bağlı yəqin Nahid müəllim danışır. Siz necə görürsünüz ümumiyyətlə? Mən yenə deyirəm, konkret standart müəyyən etmək mənim üçün çətindir, amma maksimum sadəcə bir əlamət olsa ki, bu filan kəsin qəbridir, hətta şəkilin də olmasının tərəfdarı deyiləm. Şəkil ümumiyyətlə hardan gələn bir məqamdır? Ümumiyyətlə, yəni bizim... Yəni, nə zaman yarandı bu tendensiya? İslamın kökü daha dərindir, fotoqrafiya sənəti isə müasir bir sənədir. Yəni, çox maraqlı bir şeydir. Şəkilin qadağan olmasından söhbət getirmir. Ümumiyyətlə, müxtəlif şəkil... Məntiqlidir mi? Rəsmin qadağan olması, bilirsiniz, o dövrdə bütpərəslikdən yenicə dönmüş cəmiyyətdə bəli, rəsmin müəyyən məhdudiyyətlər qoyulurdu, amma müasir dövrdə bugün kimsə rəsmə ibadət etmirsə, onun hansısa bir şəkildə çəkilməz. Amma mən ümumiyyətlə qəbrüstü abidələrdə, müxtəlif şəkillərdə insanların şəkillərinin qoyulması, orada da məsələn bəzən görürsünüz, bahalı hansısa bir, necə deyim, paltarda şəkillər qoyulur. Yoxsa hansı yaşdakı şəkli qoyulur? Yaxud da peşəsi ilə bağlı. Öldüyü anda kimi, yoxsa ən gözəl baxdan. Təbəssümlü mü olmalıdır, ciddi mi olmalıdır, qalıqlıqla olmalıdır. Nə qədər detallar var. Yəni, ümumi meyyar müəyyən etsək standarta, sadəcə sadəli bir əlamətin qoyulması kifayət edər. Ad, soyad? Hamısı da eyni ölçüdə. Doğum ölüm. Ad, soyad, bəli, doğum ili və vəfat ili. Bu informasiya mən hesab edirəm, kifayət edir. Bizə zəng olunub, mobilidən zəng edib. Gəlin gözlətməyi. Buyurun, Eldəniz bəy. Alo. Buyurun. Salam, Eldəniz. Salam, buyurun. Mən orada oturan qardaşlara sual verirəm. Yəni, sual deyəndə, yəni, müraciət edirəm ki, danışanda, əgər orada İslam qaydalardan söhbət gedirsə, İslam nə adəti, nə başqa bir şey qəbul edir. İslamda nədirsə, odur. Allah Rəsulü necə sahabələri, evlatların necə dəfn edirsə, o qaydada da qəbir dəfn olunmalıdır. Yoxsa adət belə gəldi, o birisi belə gəldi. Eldəniz bəy, diqqətlə dinlədiniz, səsində bizim qonaqlarımız da bu fikri söylüyür. Sizdə olan informasiya, məlumatınızı bizimlə bölüşün zəhmət olmasa, necə olmalıdır? Necə Allah Rəsulü, necə edibsə eləncək. Necə? Bax, biz də qarşılıqlı sual veririk də. Sizdə olan məlumata görə, mənə maraqlıdır ki, siz hansı məlumata əsaslanır deyirsiniz? Yəni, necə olmalıdır? Bir onu bizə məlumatlandırın, bəlkə yeni bir soru çıxdır. Sadəcə. Müsəlman əhli, o deyir, ehsan edir. Ehsan nə deməkdir? Ehsan Allah üçün evdə yaxşılır deməkdir. Çünki o demək deyir ki, ehsan hüzürdən isə yemək verəsən. Hansı səhabənin hüzürdə Allah Rəsulü onu elədi? Eldəniz bəy. Ümumiyyətlə qəbri götürək. Qəbir, 10 santi, 15 santi, baş daşın üstündə bir daş mı, nə bilim, daş parçası mı oldu, 10 santidə, 15 santidə torpaq oldu üstündə, təndirizdən itib gedməlidir bu qəbir. Yəni qəbir daşı olmasın deyir. Qəbirində
daş var, mərmər var. Hamısı bunlar Dəniz bəy, Hacı Şahinin sizə sualı var. Əgər İslamdan danışılırsa, İslamdan danışılsın. Təşəkkürlər. Siz... Yox, orada bidət əhlindən heç bir söhbət gedə bilməz. Aha. Çox sağ olun. Buyurun Hacı bəy. Mən bir sözlə İslam gəldi, adətlərə yox dedi fikrini qəbul eləmirəm. İslam gəldi, xalqların adətlərinə də hörmətlə yanaşdı. Bəli, o adətlər ki, tohid inancının ziddiyyət təşkil edir, yəni ilahi dəyərlərə ziddiyyət. Bu gün bizim bəzi adətlərimiz ola bilər ki, bizim inkişafımızı əngəlləyə bilər. Biz bu adətlərdən imtina edə bilərik. Amma dini gətirib milli adət-ənənələrə qarşı qoymaq ki, din gəldi hansı adətdən danışmır, bu yanlış bir şey. Dinimiz ona görə yayıldı və müxtəlif xalqlar tərəfindən qəbul edildi ki, geniş coğrafiyada xalqların mədəni özəlliklərini qəbul elədi, onların adət-ənənələrini təsdiq etdi. Təbii ki, bəzi yanlışlıqları islah etmək, düzəltmək şərti ilə. Ona görə də dini adətə qarşı qoyulması ki, yox, din gəldisə burada adətdən danışmayın, bu tam yanlışdır. Biz o adətlər ki, bizim inkişafımıza mane olur, sağlam məntiqə, ağla sığmır, Quranın mahiyyətinə ziddir, bəli, bu adətlərdən imtina edirik zaman-zaman. Amma ümumilikdə, məsələn, bəzi adətlər var ki, dinimizdə yoxdur, milli adət ənənədir, din də ona mənfi yanaşmır, biz bu adətlərdən imtina etməməliyik. Dəfinlə bağlı da ola bilər dini göstərişlər olsun, bəzi adətlərimiz ola bilər ki, məsələn, deyə, başqa xalqlarda olmayan adət olsun, amma dinimiz o adəti qəbul eləsin. Ona görə də dinlə milli şey dəyərləri qarşı-qarşıya qoymaq düz deyil. Dediyi, məsələn, həqiqətən orada necədir? İslam adətlə bağlı üç məsələni, kriteriyanı həyata keçirirdi. Məsələn, Peyğəmbər gələndən sonra Peyğəmbər paltar deyən bir paltar giyinmədi. Peyğəmbər saqqal deyilən bir saqqal eləmədi, bir əmmamə eləmədi. Bunlar sonradan uydurulmuş şeylərdir. Peyğəmbər həmin o adəti saxladı. Niyə? Çünki giyim və s. ilə nə əlaqəsi vardı? İkincisi, müəyyən deyək ki, yanlışlar varsa, həmin o yanlışı düzəltdi. Üçüncüsü də, tək tanrıçılıq, tək Allahlıq anlayışına, tövhidə zidd məqamlar varsa, bütpərəslik kimi bunları qəti şəkildə qadağan elədi. Deməli, Murad, Elşad Miri bayaq da bir söz dedi, dedi ki, nümunə olmalıyıq. Biz məsələn, o nümunəni öz babasını və nənəmin dəfn mərasimində tədbiq edib, yeri gəlmişkən Hacı Şahin də o tədbiq edib bir nümunəni. Siz də ananıza ehsan verməmişsiniz, yoxsa necə vermişsiniz? Verməmişsiniz ümumiyyətlə. Mən istəyərdim Fəxrəddin bəyə sualınız. Siz bu sahədə necə nümunə olmağı ola bilərsiniz? Bax, bəlkə də ola bilmişsiniz mi ətrafınız üçün? Olmuşsunuz və kimsə olub bəlkə də. Bəli, mən də öz atamın dəfn mərasimini çox sadə keçirmişəm. Belə bir beyt var. Deyir, sadə gəz, sadə dolan, sadə görsün hamı səni. Sadəlik eyləyər hər qüssədən asudə səni. Hər şeyin sadəsi hamı üçün gözəldir. Yəni, bax, bayaq Naxçıvandan zəng vurdular, danışdılar. Burada bax, Hacı Şahin, məsələn, öz doğma anası üçün ehsanın vermək, özü də din adamıdır, birbaşa bu prosesin içərisində olan bir insandır. Bu, özü insanlar üçün nümunə deyilmi? Bu nümunədir. Mənə belə gəlir ki, bu nümunələrin yaxşısını biz seçib götürməyə də çətinlik çəkirik. Bax, bunda bizə tövsiyələrə ehtiyacımız olur. O ki, qaldı sualın ikinci tərəfində, o qəbir məsələsindən bağlı, icazə verin, mən bayaq efir qabağı da sizinlə bir yüngül var söhbət elədik. Məzəli bir epizod olur. Məzəli bir epizod oldu, mən onu sizə deyim. Məzəli deyən, məzəli əslində o belə deyək, o bir kritik, bəlkə də tragik bir epizoddur, əslində belədir. Məsələn, bizim, siz deyirsiniz, Avropa ölkələrində, ilə Türkiyənin özündə, məsələn, birinci səliqə sahman olmalıdır. Qəbirstanlığa girəndə bu hər şeyin, bax, siz orada yanaşı dayanmışsınız, bir yanaşı oturmuşuq. Nə olar bu qəbirləri sırayla düzələr? Aralarla keçmək üçün, nizam olmalıdır, arasında keçməyə yol olsun. Qəbirstanlığa girirsən, xaos. Qəbirstanlığa girirsən, xaos. Buradan 10 metr yerə getməkdən ötürü, bir 200-300 metr ayrı-ayrı qəbirlərin arasından keçib oluruz, çünki yol yoxdur. Biz yol sevmirik, biz yolu tuturuq. Yol bağlamağı sevirik. Yol bağlamağı sevirik, istər ev tikəndə, istər qəbirstanlıqda. Bu, bunun bir tərəfi. Mən bir dəfə təxminən bir 10 ilin söhbətidir. Bir dostumun evində idim, anası da bunlardan idi, rayonundan idi, adını çəkmək istəmirəm. Niyə? Adını çəkməyəcəm, xahiş edirəm. Hə, adını çəkməyəcəm, biraz, bəlkə olar xoşlarına gəlmək. Maraqlı məqamda. Maraqlı məqamda. Yaxşı. Ana, özə məni oğlundan da çox istəyir. Oğluna dedi ki, oğlunun adını çəkəcəm, oğlunun adı Fərhad. Dedi, ay Fərhad, qadan alım, mən öləndə mənim üstümə yarım maşından artıq beton tökmə. Aha, yarım maşından artıq, yarım maşından artıq beton tökmə. Allah oradan çıxıb qaçan deyirəm ki, mən biraz duruxdum, baxdım, əslində başa düşmədim. Dedim, Fərhad, nə deyir? Deyir, biz tərəfdə qəbri ekskavatorla qazırıq, daşla, deməli, hörürük, kubik daşlarını hörürük.
Tabutu oraya yerleştiririk. Sonra üstüne betonu koyuruk. Tabut deyince meyde yani oraya yerleştiririk. Sonra ise üstüne o beton plitaları koyuruk. Üstüne de iki maşın beton tökürük. Dedim beton ne olur? Ne çünkü sonra üstündeki biz onu tikinti iş yaparırız. Debdebeli işleriz. Sine taşı yok abide. Abide. Abide ucağı. Bəli, bəli. Onu ben bunu deyəndə sözün açığı yani bak siz deyirsiniz bu doğrudan bir faciədir. Yani qəbri ekskavatorla qazmaq, ora beton tökmək, üstünə də üstün dediyiniz o bu özəl sizə mən deyim bu bu təmtaraqlı o qəbir haqqı hesabları bu Yevlaxdan ötürə xüsusən Gəncə tərəfdə daha çox belə deyək dəbdədir. Nəyə əlaqədardır o? Bəlkə də ola bilsin ki, bilirsiniz, bilmirəm bəlkə onların keçmiş adət-ənənələrlə bağlı ənənədir, bilmirəm deyə bilmərəm. Yəni Yevlaxdan o tərəfə keçəndən sonra yol qırağı qəbirstanlıqlar görəndə İmamzada deyilən yerdə məsələn mənim yadımda ki, hələ mən uşaq idim, təxminən 70-ci illərdə İmamzadəyə gedəndə yol qırağında cavan bir oğlana qəbir daşı qoymuşdular, qəbir üstü düzəltmişdilər, indi də durur o. Üstündə fırfıra fırlanırdı. Gecə gündüz onun üstündə fırlanırdı. Nə fırfıra? Fırfıra belə üstünə qoymuşdular, bax belə bir külək gibi. Külək əsir, onu mütləq fırlayır. Gecə gündüz onu fırlayır. Bax, sərdabələr olur. Sərdabələr. Baxın, Gəncə tərəfdə sərdabələr var. Məsələn, hazır bizdən yaxşı bilər. Bizdən yaxşı bilər. Məsələn, kim dünyasını dəyişir, açıl der sərdabəni, açıq şəkildə aparıb orada, deməli, meydə olar. Sərdabənin altına yer olur mu? Hə, hə. Mən özüm görmüşəm. O altına girirlər, ora qoyurlar. Sadəcə sərdabənin üstü onun elə biləyən ki, bəli, qəbrin məsələn, olduğu Bakın, yerdir. Məsələn, Bakının kəndlərində mən qəbrsanlığa girirsəm, bəzi qəbrsanlığa adını çəkmək istəmirəm, girirsən qəbrsanlığa üzr istəyirəm. Yəni, o ki, hansı ölürlər açıqdır, oradan iyi gəlir filan. Bunun özü mənə belə gəlir ki, belə deyək ki, qəbul olunmaz bir norma. Antisanitariyadır başdan. Nahid bəy, ümumiyyətlə bu qəbrsanlıqlara nəzarət bələdiyyələrin nəzarət edir, yoxsa kim nəzarət edir? Yəni mən abidələrdən danışmıram. Qəbir daşlarına müdaxilədən danışmıram. Belə deyək ki, cavabının mütləq əksəriyyəti hökumətin belə deyək ki, hazırladığı qaydalarda öz əksini tapıb. Orada kimlər nəzarət etməlidir, hansı formada nəzarət etməlidir? Yeni qayda, hansı qurum, nizam necə həyata keçirilməlidir? Bəli, orada nəzərdə tutulub ki, yeni yaradılacaq qəbristanlıqların nəzarəti bələdiyyələrə, yerli icra hakimiyyətlərinə veriləcək. Ümumiyyətlə, qaydalar qəbul olunduqdan sonra görünür, onlar da veriləcək. Sadəcə biz qaydaların təsdiqini gözləyirik və orada bir çox mətləblərə aydınlıq gətirilir. Bu qurumlar nəyi kontrol edir? Dəbdəbəni kontrol edir, yoxsa nəyi? Xeyr. Orada artıq dəbdəbə məsələsi olmayacaq. Aha. Bax, bizim hamımızın istəyi olan, standart. Arzusu olan konkret standartlar müəyyənləşir. O standartlar çərçivəsində sırayla, ardıcıllığa uyğun olaraq, müəyyən belə deyək ki, sanitar qaydalara əməl etməklə qəbristanlar yaradılacaq. Orada normallarda yaşıllıqların salınması, neçə faiz yaşıllıq olmalıdır, hansı standartlar olmalıdır, qəbirlərin ölçüsü nədən ibarət olmalıdır, onlara kimlər xidmət göstərəcək, xidmət göstərəcək hansı quruma tabi olacaq. Belə deyək, bir model düşünək, bələdiyyə mövcud qəbristanlıq üçün lazım bildiyi təqdirdə müraciət eləyir və müxtəlif dövlət qurumları bu müraciəti araşdırır. Nəticə etibarilə qərar qəbul olunur ki, artıq filan qəsəbədə yeni bir qəbristanlığın yaradılmasına ehtiyac var. Bu zərurət nəticəsində qəbristanlıq yaradılır və qəbristanlığın idarə olunması üçün bir idarə qurulur. Qurum, bələdiyyənin nəzdində. Bələdiyyə ora dini ayinlərin icraçısını təyin edir, o ayinləri bilən şəxsləri təyin edir və onlar bütün bu proseduru həyata keçirirlər. Və təbii ki, bu hər şeydən öncə konkret standartlar nəticəsində olur, kitablı olur, qeydiyyat nömrələri ilə olur, konkret 5 kvadrat ərazidən ibarət yerli olur. Heç kim gəlib 10 məzar yerini əvvəlcədən yəni müəyyənləşdirə bilmir. Aile mezarlığı. Bu doğrudur mu? Yalnız bir istisna nəzərdə tutulur ki, ölmüş şəxsin ərin və ya arvadın vəsiyyətinə uyğun olaraq bir yer ayrıla bilər. Amma 5 yer, 10 yer məsələsi yoxdur. Aha. Çünki belə olduğu təqdirdə nizam artıq bozulmuş olacaq. Gəlin, bu doğrudur mu ümumiyyətlə? Mən şəxsən hesab bu ailə məzarları məsələsini biz mən özümdən bilirəm ki, bizdə belə var. Bu bölgələrdə xüsusilə də yayılmış bir məsələdir. Bunu nəyə pisdə? Əgər misal üçün bir ailənin nümayəndəsi 4-5 dünyasını dəyişdi. Telefon zəngindən sonra tamam. Müəyyənləşdirək. Qəbul edir. Alo. Xalit bəy, buyurun. Qəbələdən zəng edib səhvələmişsə dinləyicimiz. Salamlayıram hamınızı. Buyurun, buyurun, eşidirik sizi. Minnətdarım məni qoşan xanıma.
bizdə çox maraqlı mövzulardır. Çalışırız. Oradakı standartlardan söhbət gedir. Mən bilmək istəyirəm bəzi, bəlkə bizim bölgəmizdə elədir. Televizorun səsini biraz azaldasınız. Hə, televizorun səsini azaldım, davam edin. Buyurun, Xalid bəy. Davam edin. Qadınların qəbrinin dərinliyi ilə, kişilərin qəbrinin dərinliyini qazılmasında İslamda nəcür doğru? Təşəkkürlər, sualınız eşidildi, buyurun. Eşid bəy, elə bir şey yoxdur, düzdür, mən də eşitmişəm onu ki, qadınlar deyir, kişi 1 metr qazırlarsa, qadını 2 metr qazırlar ki, göyə orada xort deyib çıxar və s. Bunlar uydurma şeylərdir, amma məsələ nə ilə bağlıdır? Sadəcə belə adət ənənə olub ki, sadəcə bilirsiniz ki, ərəb ölkələrində əsasən qumluq ərazi olduğuna görə, dəfn edildiyi zaman həmin o qum üzərinə aça bilər. Buna görə biraz dərin bastırılıb, amma bir məsələ nə deyim sizə? Peyğəmbərin məsələn qəbri bizdəki kimi deyil. Yəni, açılıb, dəfn edilib deyil. Necədir? Qazılır, girilib içinə, içində də bir yer təzdən qazılıb, eləsindən dəfn edilib Peyğəmbərin qəbri. Divar içinə. Bəli, çünki bizdə də bilirsiniz, bəzi bölgələrdə var elə yerlər, istifadə olunur. O da nə ilə bağlıdır? Torpaq qatı ilə bağlıdır. Və daha sonra, məsələn, bu günlərim indi Mədinəyə gedənlər orada görə bilirlər, Peyğəmbərin qəbrinin üstü özü betonludur. Niyə betonludur? Çünki o vaxtı Osmanlının son dövrlərində İngilislər tərəfindən Peyğəmbərin qəbrinin oradan oğurlanma anlayışı olub və bunu biləndən sonra həmin o bölgələrin hamısı betonlanıbdır. O ki, oradan heç kim, heç bir şəkildə heç nəyi görmür. Yəni, bu hansı bir ənənənin başlanğıcı deyil əslində? Xeyr, xeyr, xeyr. İndi də görəndə heç nəyi görəmirsiniz. Belə balaca qıraqdan baxa bilirsiniz ki, Peyğəmbərin qəbridir, yanında Əbu Bəkirdir. Biz nə qədər də inkar eləsək ki, bu olmayıbdır, bu biraz özümüzü aldatmış kimi olur. Biz baxsaq İslam böyüklərinin məzarlarına, biz 15-ci əsr, 14-cü əsr, 9-cu əsr, hətta bəzi halarda 8-ci əsrə qədər gedib çıxan başdaşlarına rast gəlirik. Adi arxeoloji qazıntılar zamanı biz çoxlu katakombalara, sərdabələrə rast gəlirik ki, bunların bir çoxu ərəb yürüşləri zamanı məşhur tanınmış səhabələrin, sərkərdələrin məzarlarıdır. O zaman biz yəni... Dolayısıyla tərəfdarısınız. Yox, yox, söhbət ondan getmir. Yəni bu heç olmayıb anlayışı, başdaşı olmayıb, qəbir daşı olmayıb, ümumiyyətlə qəbir olmayıb anlayışı yoxdur. Sərdabə də olubdu, qəbir də olubdu, amma İslamın Peyğəmbərinin tövsiyəsi yalnız qəbir yerini itməməsi üçün başdaşına müəyyən bir işə əlamətlərin qoyulması. Çünki 7-ci əsrdə, ümumiyyətlə, o həmin əsrlərdə başdaşı yonmaq, xüsusi abidələr düzəlmək anlayışı olmayıbdır. Amma sizə bir maraqlı bir məsələni danışıram. Demək, təsəvvür eləyin, biz sadəcə müsəlmanlarla indi burada bu məsələni danışırıq. Məsələn, İsraildə Zeytun dağı var. Məsələn, Quran-ı Kərimdə də bir surə var, Tin surəsi, Vattinu və Zeytuni deyə başlayan. Oradakı Zeytun, Zeytun dağından bəhs olunur. Bizimkilər Zeytun deyə onu tərcümə edirlər, səhv tərcümədir. Oradakı Zeytun dağında, məsələn, qəbirlər var ki, yahudilər orada dəfn olunmaqdan ötəri $500,000-dan keçməyə razıdırlar. Orada dəfn olmaq. Bəli, orada dəfn olmaq üçün. Onlar da dəfn olunandan sonra, məsələn, üzərində balaca bir bu boyda daşdan bir şey düzəldilir. Adi mərmərlərdən. Sonra bir dənə boş yer qoyulur ki, göy onu orada ruhu çıxmaq, göy oradan göyərçin çıxdı və s. Və üstünə də daşlar qoyulur. Biri var, biz gedəndə gül aparırıq. Lüks məzar, 500 min dolarlıq lüks məzar. Bəli, niyə sadəcə orada? Amma başqa bir tərəfə nə deyim? Torpağın müqəddəsliyini. Bəli, sırf oradan cənnətə birbaşa, yol kimi Qüdüsdədir bu da. Yəni cənnətə getmək üçün 500 min dolarlıq. Tək o deyil, tək o xeyir. Arif bir şey, Murad bəy, bir şey də deyim. Demək, məsələn, Yaponiyada və yaxud da Çinin bəzi yerlərində də bilir siz ki, onlarda da buddizmdə daha çox özlərini Hindistanda, hinduizmdə də var, yandırılmasını əsas götürənlər var. Bəli. Məsələn, onlar da yandırılandan sonra onların həmin o küllərindən ibarət bankaların daha çox mənzərəli yerə qoyulmasından ötəri 100 min dollarından keçən insanlar var. Aha, yəni bu dərdimə yalnız bizdən uzaqdır. Xeyr, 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 hər bir yerdə. Avropanın özündə böyük mərasimlər aparılır. Asya bir maraqlı bir şey də deyim. Məsələn, Almaniyadan biraz əvvəl danışdım. Münhendə, orta əsrlərin özündə belə. İnsanların şanslı olması, cənnətə getməsi anlayışı nə ilə bağlı idi? Kilsədə dəfn edilmələri ilə bağlı idi. Bugün indi şam yandırırlar orada gedəndə. Bu bilirsə oradan gələn bir ənənədir. Orada o qədər iyi, üfunət iyi olurdu ki, həmin o şam yandırırdı ki, o iyiləri boxsunlar. Onları diri-diri saxlayırdılar. İndinin özündə də getdiyiniz zaman, məsələn, Münxenin ən böyük kilsədə onların şahidi ola bilirsiniz ki, həmin o əvvəldən qalan insanların cəsədlərinin dəfn edildiyi yerlərdir. Təşəkkür edirik. Bizə fasiləsiz zənglər gəlir. Bəli. Hacı Şahinə sualı var bizim izləyicimizin. Elnur bəy də əgər səhv etmirəmsə. Alo. Alo, salam. Salam. Salam, mənim əhəli qonağımız sizləri. Xüsusən də Hacı Şahin müəllimi. Hacı Şahin müəllimə belə bir sualım var.
Can bəli, bu yas mərasimlərində kişilərin başqa bir yerdə, qadınların başqa bir yerdə yığışıb yas mərasimi aparmağı, orada qadın dini xanım yəni olur, orada iştirak edir. İndi bu dəqiqə bizdə Lənkəran rayonunda elə bir vəziyyətdir ki, həmin qadın belə pis olmasın, salavat göndərilir manatdan, yəni salavat göndərirlər qadınlar, pul verirlər ona, bir manatdan, iki manatdan yığırlar, salavat göndərirlər. Bunun dinimizlə bağlı olar, yəni belə bir şeyin olması. Təşəkkürlər, çox sağ olun. Maraqlı bir sualdır və bu sualı bir də mən də tamamlayım. Belə bir ənənə də var, belə bir statuslu insanlar da var, ağıçılar, onlara da xahişlə münasibət bildirəsiniz. Yəni xüsusi xanımlardır, nə ölüyə, nə də ailəyə heç bir aidiyyatı yoxdur. Onların missiyası məclisə daxil olub, insanları kövrətməkdir. Xahiş edirəm, bütün ağlatmaqdır. Bəli, hə, ağlatmaqdır. Hacı Şahin, bir məsələ aydınlaşdı. Hacı Şahin, buyurun, bu sualların hamısını. Şundan yanlışdır, salavat deyib əvəzində almaq, bir manat almaq. Yəni, bu həqiqətən də dinə ləkə gətirməkdir. Ümumiyyətlə, bu ağla məntiqə sığmır. Həmin salavatı sən özün də deyə bilirsən, bir cümlə sözdür, Peyğəmbər və Əhl-i Beytinə salavat göndərməkdir. Və buna görə kiməsə nəsə ödəyib salavat demək, sanki musiqi sifariş etdirmiş kimi, bu yanlışdır, kökündən səhvdir. Yəni, bu dini qayda qanunlara da ziddir. İndi kimlərsə bundan istifadə edirsə, ümumiyyətlə, mən bir şey dediyim, insanlar din xadimlərinə müraciət edərkən gərək tanısınlar, bilsinlər kimə müraciət edirlər, onun səlahiyyəti var ümumiyyətlə. Yəni, səlahiyyət baxımdan ki, insanlar içində mötəbər olan insanlar var. İnsanların mənəviyyatına, savadına şübhəsi yoxdur bu insanlara müraciət olunsun. Yəni, hər bir yoldan keçənə, məsələn, bəzən Qafqaz Müsəlmanları İdarəsinə müraciət olunur ki, qəbir üstündə Quran oxuyanlar var. Onlar, mən bir neçəsini dinləmişəm, onlar... Demirəm, hamısını aid etmirəm, amma təhrif çoxunda təhrif yox, ümumiyyətlə bilinmir nə oxuyur. Onların da Qafqaz Müsəlmanları İdarəsində də heç bir aidiyyatı yoxdur, heç bir cavabdehlik daşımır o idarə. Çünki insan da götürür, bir kitabı Kirillə, Latın əlifbası ilə yazılmış Quranı götürür və bəzən heç o da olmur. Mən bəzən dinləmək çalışmışam, başa düşüm ki, o nə oxuyur. Yəni, heç ərəb dilindəndə, heç bir dildən əsər əlaməti yoxdur. Çox adam da anlamır, o oxuyur, nəsə. Belə şeylərə nəzarət etmək olmaz, lazım deyil yoxsa? Ağıçılarla bağlı məqam. Ağışlar da eyni məsələ. Yəni, gəlib insanları sırf o belə coşdurmaq, yəni, falan, o ab havanı yaratmaq üçün nə salmaq, bu dinlə bu məsələlərin heç bir əlaqəsi yox. Məqbuldur mu? Məqbul deyil. Deyil, buyurun. Nahid bəy deməmişdir, mövzu dəyişmədən bir şey nə deyim, baxın, salavat deyil, düzdür, mən biraz burada çox fərqli yanaşacağım. Quranda bir ayə var, deyir ki, İnnallahi və mələikətuhu deyə başlayır, Rüsallun əlində bir, Allah və mələkləri Peyğəmbərinə salavat gətirirlər, ey iman gətirənlər, siz də salavat gətirin. Bu mənasını elə dəyişib, elə bir hala gətiribdir ki, bu günlərim hamı o salavatı başa düşür, başlayırlar Allahümə səllələ seydən deyə gedir. Baxın, oradakı məna odur ki, Allah və mələkləri Peyğəmbərinə dəstək olurlar. Ey iman gətirənlər, siz də dəstək olun. Biz deyirik, yox. Sonra deyirik ki, Allahım, ey Allahım, sən özün dəstək ol və buna görə də pul veririk. Yəni, bir dənə məğzi, mənası dəyişməklə görə hara gətirib, bir peş halına gətirmişik. Fankəsin ruhundan nə bilib, nə bu. Tendensiya çevirmişik. Yəni, bu dini valla elə bir peşə, elə bir iğrənc formaya gətirirlər ki, Peyğəmbərimizin gözəl bir sözü var, deyir ki, çətinləşdirməyin, asanlaşdırın, nifrət etdirməyin, sevdirin. Bu günlərim din xadiminə baxanda bir ürəyimiz açılsın, amma biz iyrənir insan üzr istəyirəm. Hər bir danışığı nə, davranışı nə və s. Mənim sualım, yəni qəbristanlıqlarda bu kimi insanlar, əslində onlar bir növ dələ düz adlandırmaq olar. Əgər bunlar bunu başa düşmürlərsə və yalnız pul xatirindən qazanmaq üçün orada dururlarsa... Buyurun. Məlumun belə bir fikri oldu ki, ümumiyyətlə, İslamda din xadimi anlayışı yox. Şübhəsiz ki, peşə olaraq İslamda din xadimi anlayışı yox. Amma belə bir həqiqət var. İslam Peyğəmbərinin özünün dövründə belə, İslam Peyğəmbərinin təbliğ üçün göndərdiyi insanlar vardı. Və həmən insanlar missiyası nədəni var? Dini yaymaq. Dini yaymaq, eyni zamanda dinə xidmət etmək. Elə onlar din xadimi idilər. Sadəcə bunlar, belə deyək ki, bəlkə də getdikləri yerdə təbliğ etdikləri müqabilində pul da alıb. Bəlkə ilə olmaz axı nə istəyirəm. Bu nə ilə dolanır? Musab bin Umeyri göndərir Peyğəmbərimiz Məkkədə Mədinəyə. Musab bin Umeyri ən varlı adam olub. Ən varlı insan olub, onu göndəribdir. Gedib orada, əgər mən gəlmişəm Murad bəyə, buradakı Murad, mən sənə dinini danışacam, sonra mənə pul verərsən. O mənim inandı dediyimə inanır. Amma bu insanın hansı məqsədi onu eləməlidir? Bax, Quranda ayə var, baxın, peyğəmbərlərin ilk sözləri insanlara bilirsiniz nə olub? Ayən deyim, deyir ki, mən sizdən heç bir muzd, mükafat, mənfəət gözləmirəm. Mənim mükafatımı verəcək olan Allahdır. Bir az əvvəl Yasin surəsinin 21-ci... Amma bizə heç kim onu 10 maddə, 20 maddə... İslam xilafətinin... Niyə verməlisən, qırdır? İslam xilafəti yarandıqdan sonra, Peyğəmbər ümumiyyətlə dəvətə başladıqdan sonra... Peyğəmbərə pul alıb mı kimdənsə? İcazə verir.
verir. İlkin mərhələdir. Gəlin bir gün səni dinləyək. İlkin mərhələdə dövlət qurulmuşdu. 630-cı ildə altı bir dövlət qurulmuşdu. Və Peyğəmbər hər tərəfi fəth etməmişdi. O fəthi dəvətlə başlamışdı. Konkret insanlar təyin edirdi və onlar gedirdilər, təbliğ edirdilər İslamı, İslamı sevdirirdilər. Nəyin müqabilində? Şübhəsiz ki, onlara maaş kəsilirdi. Onlar dövləti, İslam maaş xilafətini... Maaş başqa mənim dediyim də o. Eyni şeydə müəyyən motivasiya olurdu da. Dövlət komitəsində işlədiyinə görə maaş alır. Ay, Yaşad bəy, indi bax, yad bir insanın nə motivasiyası ola bilər? Gəlsin bizim mərasim. Mən ilahiyyatçıyam, düzdür. Mən bu ilahiyyatda bu bildiklərimi gəlib burada danışmaqda öntər sizdən nəsə gözləyirəmmi? Nəsə deyirəmmi? Və yaxud da xalqımdan nəsə istəyirəmmi? Və yaxud da buna gələndən sonra, üzr istəyirəm, bəlkə sizə də bir tərəfi toxunacaq, toy tuturammı? Yaz tuturammı? Yəni, bunun bir anlayışı yoxdur. Sadəcə haqqı insanlara çatdırmaqdır. Çatdırarkən də İnsanlardan heç nə gözləmək. Buyurun, tamamlayım. Biz bunu dana bilmərik. Bu bir gerçəkdir. Din xadimləri nə vaxt formalaşmağa başladı? Həmin dövrdə də cənazələri hər kəs qıldıra bilmirdi ki. Konkret insanlar qıldırırdılar. Çünki hər bir insan bu iqtidarda deyil. İndiki dövrdə də belədir. İnsanların biz anlayışı. Əgər Peyğəmbərin zamanında hər kəs cənazə namazı, ən primitiv cənazə namazı, Eşadın da dediyi kimi çox sadə bir neçə qayda üsulu var. Onu çox, belə deyək ki, əslində bilən hər bir insan əməli yerinə yetirə bilər. Yetirə bilirdilər mi, bilmirdilər? Sahabələr bilmirdi. Yox, söhbət sahabə, hər kəs sahabə deyil. Yox, deyilir ki, hər kəs bilmirdi. İndi ümumiyyətlə demək. Orada heç bir şey yoxdur. Bak, mən əmin vəfat edəndə zəng elədim qardaşıma ki, bunu getirdim. Bir reallıq var ki, bilmirlər. Bunu kimsə eləməlidir. O adamın marağı nədir ki, gəlsin bizim əmin. Qardaşım, bir şey deyil. Bak, Murad, zəng elədim. İslamı bu qədər tanıya-tanıya, əgər bunu bugün əməl eləyə bilmiriksə, deməli, o dövrdə İslamla yeni tanış olan insanlar da bunu bilmirdilər. Bu tamamilə belə məntiq. Kim eləyirdi? Peyğəmbər eləyirdi. Ona görə pul alırdı. Söhbət pul almaqdan getmir təbii ki. Doğru bir şey deyil axı. Yəni bu sinifin, bu belə deyək ki, peşənin formalaşmasından söhbət gedir ki, hansı formada bu əmələ gəldi? Zərurətdən yarandı bu peşə. Zərurətdən yarandı. Bu təbii ki, bu insanlar da mənim mənada dolanmalı. Zərurətdən o qədər peşələr yaranır. Ya bir mən bir fikrinizi sizin. Zərurətdən din xadimi peşəsi yarandı. Bəli. Ancaq bu insan nəyə əsasən özünü din xadimi adlandırır və qəbristanlıqda dayanır? Sertifikatı, diplomu, kağızı var mı? Əsaslar olsun. Din xadimləri birləşir, bir qurum yaratır, o qurumda onlara sənət verir. Bu proses təəssüf olsun ki, belə deyək ki, 20-ci əsrin əvvəllərində Sovet hökumətinin Azərbaycanda qurulması ilə qırıldı. Artıq dini təhsil ocaqları bağlandı. Peşəkar, belə deyək ki, ali təhsilli, ümumiyyətlə orta təhsilli, ruhani sinifi olmadı. Olmadı. Artıq kimlər meydana gəldi? Eşadın da dediyi kimi yatıb çıxmış, əvvəli içki içən və yaxud müxtəlif... Biz ümumi danışmırıq, xayiş edirəm, şübhəsiz. Əlini hər tərəfdən üzmüş insanlar, xüsusilə 90-cı ilin əvvəllərində yönləndilər dinə. Çərəkə deyirlər də, hazırlayırlar. Bəli, hər bir manata bir çərəkə alır, qoyur cibinə, gedir, hacının da buyurduğu kimi, kirillə, latınla çox asan yoluna pul əldə etmək istəyir və bunun da din, belə deyək ki, ümumi olaraq dövlətin tam nəzarət etmədi. Yəni, din şəriət məsələsi olduğuna görə dövlət başa müdaxilə edə bilmir. Qafqaz Müsəlmanları İdarəsi attestasiya komissiyası yaradı. Bu, həmin insanların heç biri oradan keçə bilmir attestasiyadan, çünki onların o səviyyəsi yoxdur. Belə olduğu təqdirdə də gedir çox asanlıqla bu fəaliyyətlə məşğul olur. Yəni, iş bizə qalır da, insanlar özləri seçməlidir. Şübhəsiz insanlar özü seçməlidir. Yəni, burada artıq nəzarətdən ziyadə... Bu, bir vicdan azadlığı məsələsidir. Vicdan azadlığı. Məsələn, Şahin bəy, bizim bayaq toxunduq biz o məsələyə. Bugün mənim üçün bu saniyədə çox önəmli bir məsələdir. Söylənildi ki, müəyyən inzibati qaydalara əsasən, hansılar hələ ki qüvvəyə minməyibdir. Amma belə bir düşünülür, belə bir forması düşünülür ki, bu sistemin artıq ailə məzarlıqları olmayacaq. Bunu, onun olması məntiqli deyilmi? Yəni, bir insanın ailəsində 4-5 ölüsü varsa, bunların hamısı bir ərazidə olmaqla insanlar bir dəfəlik bir konkret əraziyə gedib, orada öz, necə, bayaq dedik, ən azı düşüncəyə dalmağı daha təbii deyilmi, nəinki 10 dənə müxtəlif məzarlıqlara baş çəkmək? Orada yəqin ki, yerlərlə bağlı problem yaranıb. Yəni, mən hələ tam mahiyyətindən xəbərim yoxdur. Amma ola bilsin ki, bizdə də bir şey var ki, yəni bu bütün nəsil üçün bir böyük bir ərazini indidən məşğul edir ki, ölkədə var bu. Yəqin ki, bununla bağlı problem var. Mənə elə gəlir ki, burada, yəni burada din konkret bunu bizə demir ki, mütləq ailə. Yox, tərəfdarısınızmı bu ailə məzarlıqlarının? Mən ailə məzarlıqlarını bir zərurət kimi hesab etmirəm, zərurət kimi. Hər bir rahatlıq var. Məhdudiyyət qoyulsa, yəni çünki əgər hansısa bir belə deyək, problem yaranırsa, böyük bir yer ərazi tutulursa, problem yaranırsa bu olmasa da olar yəni. Qəqədim mən, siz də eyni suala cavab verdiniz, Əhməd Olmasa. Bilirsiniz, o dediyimiz o rahatlıq baxımından, yəni bir məzarlığa gedəndə
məsələn, bütün qohum əqrəbi eyni məzar ətrafında gedib orada ziyarət eləmək, nə üstünə gülmü qoymaq, bir mollanı dəvət edib orada bir yasin oxutmaq təbii ki, asandır. Bəli. Ancaq burada bilirsiniz, bu ərazi nöqtəyi nəzərindən deyildiyi kimi, ondan sonra eyni zamanda dövlətin tövsiyə elədiyi kimi, tutalım, bir ərazini tutmuşam, məsələn, orada nənə, baba dəfn olunub, yerdə qalan insanların hələ tutalım bir 30-40 yaşı var. İndi Allah bilir 40 ildən, 50 ildən sonra hətta bu dünyasını dəyişəcək, dəyişməyəcək. Ancaq növbəti günlərdə kimsə dünyasını dəyişir, onlar dəfn etməyə yer tapılır. Bu mənada götürəndə, təbii ki, məntiqə uyğunluğu da var. Aydındır. Buyur Sədən. Mən bir şey əlavə edeyim. Artıq bugün Bakı Abşeronda belə bir hal yaranıb. Qəbristanlıqlar o qədər dolub ki, nəvəni babanın yerinə, nəvəni nənənin yerinə dəfn edib. Və ya Hacı o məsələyə münasibət bildirdi. Yəni, bu artıq bütün Bakı qəsəbələrində müşahidə olunan haldır. Qəbristanlıqlar dolub, babanın belə deyək ki, məzara açılır, onun sümükləri daha bir nisbətən dərinə bastırılır və onun üzərinə yeni ölmüş var insan da. Bəli, var. Və əlbəttə ki, var. Bu nəyin məsələsidir? Yəni, dinlədir. Ailə necə qəbristan, ailə məzarlığı necə ola bilər ki, bizim Abşeron yarımadasında artıq qəbristanlıqlar dolubdur. Hətta bir ölünü dəfn eləməyə belə yer yoxdursa, babasının məzarı açılıb ora dəfn olunursa, bundan təbii ki, artıq tədricən uzaqlaşmaq lazımdır. Mən bir sual da vermək istəyirəm. Həm dini baxımdan, həm də dini qurumların nümayəndəsi. Bütün qonaqlarımız təbii ki, münasibət bildirə bilərlər. Qəbir yerlərinin satılması, bu düzgün yanaşmadırmı? Belə də olmalıdırmı? Yəni, bələdiyyə müəyyən bir ərazi məlumdur ki, artıq dəfn üçün qəbristanlıqdır. Müəyyən olunur bu ərazi. O ərazidəki yerlərin müəyyən fərqli qiymətlərə satılması, bəzi günəş görəni başqa qiymətə. Bəli, mənzərəli. Qiymətlər haqqında məlumat. Misal deyim, məsələn, düzdür, bu əslində bələdiyyələr üçün torpaq ayrılır və orada bu tənzimlənir və buna da təbii ki, ona görə vəfat edən bir şəxsdən o torpaq yeri üçün heç bir şey götürülə bilməz. Doğru da deyil, çünki bələdiyyələr, bələdiyyə onsuz da biz vergi ödəyirik. Digər tərəfi var, məsələn, iki misal deyim. Mədani Saleh deyilən bir şəhər var bu günləri. Məsələn, mən həmin şəhərdə nəyə şahid oldum? Təsəvvürlə, insanlar yaşadıqları yerlərdə, o qalaların içində müəyyən yaşayırlar, dağların, oyulmuş dağların içində. Həmin orada bir yaxının vəfat elədiyi zaman orada yer ayrılır onlar üçün. Həmin o yeri təmizləyib orada dəfn eləyirdilər, öz evinin içində. Bu keçmişdə, Salih Peyğəmbərin dövründə olan bir hadisə idi və bu günlərimdə o qoruma altında da gedib gördüm özümdə. Digər tərəfdən başqa bir misal deyim. Məsələn, bu günlərim Türkiyənin Trabzonda Of deyilən vilayətində, məsələn, orada da insanlar vəfat edən bir şəxs üçün qəbristanlıqda deyil, öz həyətlərində dəfn edirlər, öz yaxınlarında. Bu dini baxımdan nə dərəcə düzgün? Peyğəmbərin özünün qəbri də öz öldüyü yerdə bağlanır. Digər sualım da, əslində siz cavab verməyinizi istəyirəm. Satılması məzar yerlərinin müəyyən qiymətlə. Bu üst qanunvericiliyindən tənzimlənməlidir. Mən bildiyimə görə deyəsən olmayacaq. Yəni, onun ahir müəllim dəqiq bilər deyər. Pulsuzdur. Yəni, pulsuz bu məsələdə güzəşdə olunsa yaxşıdır. Xüsusilə də ayrı-ayrı yerlərin, yaxşı yerin, baha satılması, pis yerin, yəni ucuz bu ümumiyyətlə yol verilməzdir. Və bu barədə də yəqin ki, qanunvericiliyində tənzimlənəcək bu. Yəni, ümumiyyətlə, bunun satılmaması yaxşıdır. Təbii ki, o torpaq ərazisi ayrılıbsa bələdiyyə artıq insanlara verilməz. Normaldır, yaxşı olar, daha yaxşı olar. Mən bir sualım da var, mən istəyirəm bunu ünvanlayayım. Aydın məsələdir ki, bütün bu ayinlər, bütün bu rituallar, bütün nəzər tutulmuş gedişlər, ardıcılıqla edilən bütün addımlar diri üçün deyil əslində, insanların şuuruna görə. Bu, ölü üçün nəzərə tutulubdur ki, onun müəyyən günahları mı bağışlansın, yəni ən az o dualarını oxuması və s. Əslində, bax, bu çox vacib bir məqamdır. Əslində, bütün bu etdiklərimizdən hansı, köbut səsinsə belə deyək də, ölüyə məqbuldur, hansı ölüyə nəzərdə tutulur? Ölünün günahlarını yürürlük deyək. Orada edilən bir sıra əməllər dirilər üçündür. Yəni, diri insanlar qəbr üstünə gedib, bayaq da qeyd olundu, ahirəti yadına salır. İnsan çiyninə cənazəni qoyub dəfn edirsə, düzdür, bəziləri, məsələn, bu mövzularda danışan deyib, biz pozitiv olaq filan olaq, amma pozitiv də olsaq, nə olsaq, bu ölüm bir gerçəkliyidir. Həyatın gerçəkliyidir. Bəli, insanın ona hazırlaşması lazımdır və
dəfn mərasimində iştirak bunun üçündür və eyni zamanda dualar edilir. Biz kiminsə bağışlanmasını Allahdan istəyiriksə, bizim duamızla, yaxud o dəfnində iştirak edən bir salih bəndənin amin deməsi ilə, duası ilə insanlar Allah vəsilə edir bəzi duaları insanların bağışlanmasına. Ona görə də orada duaların oxunması, insanların o insan üçün bağışlanma diləməsi, övladın valideyni üçün, valideynin övladı üçün, yəni bu duaları etməsi təbii ki, təsirsiz ötüşmür. Bəli, dualar, dünyadan köçmüş insanların da dualarda var. Allahum məğfirlil müminin əvəl müminat, yəni mümin və müminləri bağışla, Allahdan bağışlanma istəyirik. Hətta onların diri və ölülərini də. Yəni bu bizim, Allah bizim duamız vasitəsilə dünyadan köçmüş insanları da bağışlayar, bağışlaya bilər və Allahın rəhməti o qədər genişdir ki, bu dualar qəbul olunur. Ona görə də dünyadan köçmüş insanların dualarla yad edilməsi, cənazə mərasimində iştirak edənlərin sayının çox olması həm dirilərə faydalıdır, həm də dünyadan köçmüş. Mən olarmı bir açıqlama verim bu məsələ ilə bağlı? Mənim bu gəldiyim və araşdırmalarımın nəticəsidir ki, bu günləri diri olanların ölülər üçün eləyə biləcəyi heç bir şey yoxdur. Bir insan neynirsə, Allah Quranda deyir ki, bir insan elədiyi əməllərin girovudur. Başqa bir ayədə deyir ki, fəmən yəməl miskalə zərrəti xeyrən yer. Kim miskal, zərrə miskal xeyir iş görərsə, onun əvəzini görəcək. Kim də dua başqa, kim də zərrə miqdarı pislik eləyərsə, onun əvəzini görəcəkdir. İndi digər bir məsələni deyim. Baxın, bu günlərim onda bir məntiqlə fikirləşək. Deyək ki, mənim imkanım var, bir dil xadimləri tuturam 10 dənə qəşək ilahiyyatçı, hamısı da komitədən və yaxud da Qafqaz Müsavimə İdarəsindən status almış insanlar. Hərəsindən verirəm bu qədər pul, deyirəm ki, mənim babam üçün oxuyun. Cənnətə bilir. Xəttin, hə. Babamla deyirəm, mənim nəvəmin yaxşı ki, pulu var, mən getdim orada, kef eləm. Birində də yoxdur, deyirəm, alın, birdən bu Yasin oxucunəndə, nə olar, 10 matlıqsa. Yəni, bu din anlayışını biz bu səviyyəyə gətirib çıxarırıqsa... Məsələyə belə yanaşmağın tərəfdarı deyil. Yox, indi imkan ver, bir dənə deyim, bir də, bir də, mən nə dedim? Dedim, mənim, baxın, Peyğəmbərimiz özü, Peyğəmbərimiz özü sağlığında heç bir zaman eləməyib. Hacı Şahin, bilirsinizmi nə deyir? Deyir ki, bəli. Salih insanların duası. Kimdir salih insan? Siz salihsiz yoxsa mənəm salih? Mən bilmirəm. Elə bir statistika da yoxdur. Hər birimiz dua ediriksə. Dua eləmək olar, duada problem yoxdur. Amma baxın, Peyğəmbərimizə istinad edilən bir dənə maraqlı söz var. Deyir ki, bir insan vəfat elədiyi zaman, əgər sağlığında xeyirli övlad qoyub gedibsə, xeyirli övlad, yəni insanlara fayda verir. Özündən sonra, soğuk, özündən sonra, əgər insanlara bir faydalı məktəb açıb, məscid edib, sədəqə edicar, indi deyirəm də, sədəqə cariyə əgər eləyibsə, üçüncü bir formada da əgər özündən sonra insanların istifadə elədiyi bir elm qoyub gedibsə, bu zaman dirilərə faydası var. Yəni, bu adam sağlığında bunları eləyib. Öləndən sonra eləməyib. Öləyə də faydası var. Öləndən sonra eləməyib bunu. Sağlığında eləyib məsələni. Məsələn, indi bu günlərim götürək kimi, məsələn, Mendeleyev cədvəlini deyək ki, çıxartdı. Bu günlərim onun əsasında biz nələrsə eləyirik. Bu günlərim Mendeleyevə, onda bütün savablar gedir. Bir dənə mən əlavə edeyim. Buyur, sözü. Buyur. Yaxşı, yəni burada, bəli, insanın bir dəfə bir hadisə yadına düşdü. Peyğəmbərimiz bir insan dünyasını dəyişmişdi, vəsiyyət eləmişdi ki, mənim xurma bağlarımdan olan xurmaları aparın, fəqirlər arasında bölün və xurmanı apardıqları zaman bir xurma düşür, biraz çürümüş xurma olur. Peyğəmbər onu götürür və deyir, sağlığında bu bir xurmanı özü ehsan etsəydi, dünyasını dəyişdikdən sonra bu qədər verilmədən daha yaxşı. Bu prinsip var. Yəni, çünki əsas, bəli, sağlığında. İnsan, bəli, sağlığında onu ürəyindən qoparıb verməsi yaxşıdır. Amma eyni zamanda... Çarazlaşmadığınız məqam var. Eyni zamanda bunu demək istəyirəm ki, burada söhbət din xadimlərinə pul verib, ora yığıb dua oxumaqdan getmir. Yəni, demək istəyirik ki, yas mərasimində iştirak edən, ya dəfində iştirak edən insanların içində tanımadığımız bəzən Allaha yaxın bəndələr ola bilər. Allaha yaxın bəndələr bəzən xalqın içində olur. Heç o din xadimi olmaya da bilər. Sadə bir insan ola bilər. O dualar o insanların bağışlanmasına gətirib çıxarır. Bəli, bəli. Bizim, amma Peyğəmbərimiz özü bunu eləməyir. İndi mən belə başa düşürük ki, bu israf nöqtəyi nəzərdə. Peyğəmbərimiz nəyə etməyib? Çox üzülür. Peyğəmbərimiz nə? Məsələn, övladları ölüb, xanımları ölüb. Onlar üçün nə Quran oxumayıb, nə ehsan verməyib, nə kiməsə tapşırmayıb ki, ey sahabə, Əbuzər Əl-Qifari sən, ey Nəbi Ömər, ey Əbu Bəkir, bir mənalı şəkildə deyirəm. Baxın, Allah Quranda deyir ki, sən məzərdakılara... Sizin dediklərinizə sual yaranır. Xeyr, Quranda ayə var. Peyğəmbərə deyir ki, mən indi təzə kitab yazdım, komitəyə müraciət eləmişəm, İslamda yoxdur deyə. Onlardan mövzun birisi odur ki, İslamda ölülərə Quran oxumaq yoxdur. Orada da ayə var ki, Quranda deyir ki, Peyğəmbərə deyir, sən məzardakılara eşidirə bilməzsən.
Peyğəmbər eşidə bilmir. Amma xahiş edirəm. Amma eşidə bilmirik, amma biz kim hesab problemi nə işləyir? Biz ayrılmış, biz ayrılmış, efir vaxtı bitdi. Buyurun, siz fikrinizi tamamlayın. Yəni, bu psixoloji mürəkkəb mövzulara daxil olmaq lazım. Məsələn, sən ölüləri eşidə bilməzsən deyildikdə, belə deyilir ki, yəni qəlbi ölmüş adama haqq söz, qəlbi möhürlənmiş. Amma orada ölüləri eşidmək olar. Amma məsələn, Peyğəmbər özü gedib dəfn olunmuş insanları ziyarət edib, onlara salam verib və deyib ki, onlar sizdən daha yaxşı eşidirlər. Yəni biz qəbrə salam veririksə, bəli, istənilən insan əgər onlara salam verirsə, onlar onu dinləməyə. Biz bu gün təşəkkürlər qonaqlarımıza bildiririk. Qəbir daşlarından danışdıq, təmtəraqlı yasma rəsimlərindən danışdıq və bunun dində məqbul olub-olmamasını müzakirə etdik və ümid edirəm ki, elə bir vəziyyət olmasın ki, insanlar ölməkdən qorxmasın. Nəyə görə? Bastırılma mərasimi, yas mərasimi böyük bir rəqəmə çevrilir və insanlar ölməkdən qorxurlar. Bu qorxunu aradan götürmək lazımdır. O qayğılarla əzizlərimizi üz-üzə buraxmayaq. Təşəkkürümüzü bildirik qonaqlarımıza. Etiraz etmirsinizsə, biz sizi bir daha bu mövzuya qayıdaq və bir daha sizi dəvət edək. Səhv verəmsə, Cavidin sözü deyir ki, ölüm var ki, həyat qədər dəyərli. Həyat var ki, ölümdən də betərdir. Gəlin, o ləyəqətli ölümü bu dünyada qazanaq. Fəxrəddin Meydanlı deyir, bu dünya bir tərəzi, heç kimdən yox qərəzi. Bir gözündə əməlin, bir gözündə əvəzi. Gəlin, bura elə bir şey qoyaq ki, bunu buradan götürə bilir. Çox sağ olun. Ləyəqətli yaşayaq. Statusuna fikir verin.